Salam əzizim vətənlər, dəyərli Azərbaycanlılar, hər birinizi xoş gördük. Bugünləri biz xüsusən son 100 ildə Azərbaycan, eləcə də xüsusən Türk adına, yəni Türkdü deyə xalqımızın başına gətirilən faciələrlə bağlı danışacağıq. Əlbəttə ki, onlardan ən belə deyək, dəhşətlisi əsrin əvvəllərində, o cümlədən də elə əsrin sonunda da Qarabağ münaqişəsi üzərindən yenə də həmin həyasız ermənilər müxtəlif dövlətlərin himayəsi ilə Azərbaycan xalqının, evlatlarının, gənclərinin artıq 40 mindən çox şəhid olmasına, o cümlədən də onun 3 qatı 30 il ərzində onun 3 qatı 30 il ərzində əlil olmasına, yəni qazi olmasına səbəb olur. O cümlədən də 1 milyondan çox qeyd olunur ki, Qarabağdan 800 min, o cümlədən Ermənistandan gələnlərin sayını, yəni Zəngəzurdan, İrəvandan, Göyçədən gələnlərin sayını 200 min hesablayır Əliyev rejimi. Əslində bilirsiniz ki, bu rəsmi rəqəm olaraq 600 mindən çoxdur. Və yəni bu 1980-ci illər, 88-ci il Ermənistandan son 100 ildə tamamən, yəni İrəvandan, Göyçədən, Zəngəzurdan Türk xalqının köçürülməsi prosesi yekunlaşıb, 30 min kvadrat kilometrdə erməni dövləti yaradılıb, hansı ki, nə əsrin əvvəllərindən, nə 200 il əvvəl, nə 500 il əvvəl, nə 1000 il əvvəl İrəvan, Zəngəzur, o cümlədən Qarabağ Azərbaycan ərazisində belə bir adlı dövlət olmayıb. Ona görə də konkret olaraq bu məsələyə ciddi yanaşmaq lazımdır və bizim gələcəyimiz, bizim taleyimiz düzgün tariximizi öyrənməyimizdən, düzgün tarixi öyrənəriksə normal mövqe göstərməyimizə səbəb olur. Açıq aşkar hal-hazırda Azərbaycanda, yəni əsrin sonunda erməni Azərbaycan məhbumu formalaşıb və bunlar arasında düşmənçilik formalaşıb, amma bəzi şeylər görməzdən gəlinir. O cümlədən də biz baxmalıyıq ki, əsrin əvvəllərindəki 1918-ci ilə kimi bolşeviklər kimlərdən ibarət idi? Yəni, Azərbaycandakı bolşeviklər təkcə erməni tayfalarından ibarət idi mi? Yoxsa orada yezdi kürtlər də var idi, orada başqa millətlərin nümayəndələri də var idi. Nəyə görə məhz ancaq və ancaq bu məsələdə təkcə ermənilərin adı hallanır. Məsələn, rusların adı hallanmır. Çünki Mart soyqırımına həm ermənilər birbaşa məsuliyyət daşıyır. O cümlədən də Rusiya, Çar Rusiyası, ondan sonra Sovet İmperiyası təkcə 18-ci ilə qədər soyqırım olmayıb. 1920-ci ilin aprel ayından da 11-ci Qırmızı Ordu Azərbaycana girib, onlar da böyük xalqımıza qarşı qırğınlar törədiblər. Sonra gəlir 30-cu illər, repressiya qurbanları. Sonra gəldi 41-45-ci illər. Müharibədən istifadə edərək Azərbaycan Türk xalqının məhv edilməsi. Ondan sonraki illərdə də yenə də bizlərə qarşı demək, siyasi intensiv olaraq soyqırımı gerçəkləşdirilir. Və nəticədə bizim ölkəmizdə indiki vəziyyət yaradılıb ki, indiki vəziyyət də yəqin ki, milli, yerli, heç kimsənin xoşuna gəlmir. Eləcə də bizim xoşumuza gəlmir. Bizdə elə bir
hakimiyyət qurulub ki, baxmayaraq ki, əsrin əvvəllərindəki bayrağımız, gerbimiz, yəni bu titullar, atributlar olsa da, ölkəmiz Yezdi kürtləri tərəfindən işğal olunub. Yezdi kürtləri maraqlıdır ki, əsrin əvvəllərindəki soyqırımlarında aktiv şəkildə iştirak etsələr də, onların adları heç bir yerdə hallanmır. Hamısına erməni deyildi. Bu çox önəmlidir ki, bu Yezdi kürtlərinin Osmanlıdan, o cümlədən Qacar ərazisindən, İrəvan, müxtəlif Naxçıvan bu kimi ərazilərə soxularaq silahlı qruplaşmalar yaratması nəticədə Türk xalqına qarşı bölgədə böyük Rusiyadan, müxtəlif dövlətlərdən yardım alaraq silahlı kəndlərə basqın edərək 10 minlərlə, bəlkə də 100 minlərlə insanlarımızın həyatına son qoyublar. Azərbaycan torpaqlarında yerli xalqa qarşı, xüsusən türklərə qarşı amansız düşmənçilik ediblər. Bir çoxları deyəcək ki, niyə türkləri deyirsən? Ona görə ki, əsrin əvvəllərində türklər bu tərəfdən, şimaldan, Çar Rusiyasının hədəfində idi. Digər tərəfdən isə İngilislərin hədəfində idi, Avropalıların hədəfində idi və bunlar ortaqlaşa əməkdaşlıq eləyirdilər. Konkret olaraq, demək, Avropadan millətləşmə prosesi ki başlamışdı, həm də bu millətləşmə prosesində Osmanlı ərazisindəki Yezidi kürtlərinin təşkilatlanması, ermənilər adı altında təşkilatlanması, erməni deyəndə bilin ki, xristiyanlar nəzərdə tutulur, Yezidi deyəndə bilin ki, Yezidlər nəzərdə tutulur, amma kökən olaraq eynidirlər. Yəni, Yezidlə erməni dediyimiz iki məfhum eyni kökdəndir, amma nədənsə qədim tarixdə Armeniya adı olduğuna görə bu Armeniya adından istifadə edən həyasız tayfalar daha çox erməni adına üstünlük verirlər. Yunan bu qədər şişirdilmir, Yezid bu qədər şişirdilmir, amma erməni adı ona görə o qədər şişirdilir ki, bir daha deyirəm, Anadolu indiki türk torpaqlarına, o cümlədən Azərbaycan torpaqlarına sahib çıxmaqdan ötürü. Buradakı türklərə qarşı Amerikanın, nə bilim, Rusiyanın, müxtəlif dövlətlərin siyasəti ilə, dəstəyi ilə soyqırım eləmək. Və maraqlıdır ki, bizim millətimiz daima savadsızlıqdan, xüsusən də İslam adı altındakı cəhalətdən hələ bunu dərk eləyə bilmirlər. Məsələn, Bakıda təbliğat aparırlar ki, mən keçənlərdə bir Facebookda yazı gördüm. Yazırlar oradakı Abbasqulu Ağa Bakıxanov deyir ki, Abbasqulu Ağa Bakıxanov deyir ki, hansı ki bilirsiniz də bu ruslara xidmət eləyən, Bakıda türk olmayıb. Bakı və Bakı ətrafında türk olmayıb. Bəs bütün Bakı və Bakı ətrafı ərazilər hamısında tatlar yaşayıb. Amma maraqlıdır ki, bu Abbasqulu Ağa Bakıxanov həyasız kimə qarşı savaşıb? Türklərə qarşı savaşıb. Maraqlıdır ki, bu Abbasqulu Ağa Bakıxanov Bakıda türklər olmayıbsa, bəs bu daşnaqlar kimin, hansı milləti öldürdüyü barəsində heç nə yazmayıb. Yazıblar ki, Bakıda türk olmayıb, Zərdabi yazıb, Abbasqulu Ağa Bakıxanov yazıb ki, türk olmayıb, biti getdi. Demək, belə çıxır ki, 31 mart soyqırımında Qubada türk olmayıb, Bakıda türk olmayıb, Lənkəranda türk olmayıb, ermənilər, daşnaqlar konkret olaraq qeyri-türkləri qırıblar.
Niye? Niye bu günleri bu Ermeni adındaşı hayasız tayfaları Kürtlerle eyni kardeş olduğunu iddia ediyorlar. O cümleden bizim Talış kardeşlerimizle kardeş olduklarını iddia ediyorlar. O cümleden Tatlarla kardeş olduklarını iddia ediyorlar. Ama bu daşnaklar, bu Bolşevikler nedense maraqlıdır ki bu arazilerde Türkler yaşamayıp ama bu arazilerde soykırımı törədiblər. Ve bu soykırımına da elə dəstək veren Abbasqulu Ağabaşxanov kimleri olub. Ne bileyim, müxtəlif, belə deyək, o əsrin əvvəllərində özünə cumhuriyyətçi deyən, nə deyən, Bolşevik deyən Nərimanovlar və bu kimilər, Əzbəyovlar, bu kimilər olublar. Bunlar göz yumublar Bakıda qeyri-türklərin bu qədər soyqırıma məruz qalmasını. Tariximiz o qədər saxtalaşdırılıb ki, biz hələ də anlaya bilmirik ki, konkret olaraq bizim düşmənlərimiz kimdir? Bu cür təbliğat aparırlar, qeyd edirlər ki, ermənilərin sadəcə əsrin sonunda hələ həyasızcasına indiki ermənilər propaganda aparırlar ki, güya mövcud Türkiyə ilə Ermənistanın heç bir problemi yoxdur. Türklər ermənilərə yaxşı davranıblar. Türklərlə heç bir problemimiz yoxdur. Bizim ancaq bir problemimiz var. O da ki, Azərbaycanlılar. Azərbaycanlılar da Azərbaycan türkləri nəzərdə tutulur. Deyirlər, Talışlar bizim qardaşımızdır, Kürtlər bizim qardaşımızdır, nə bilim, filan kəslər bizim qardaşımızdır. Bu cür həyasızcasına bizə qarşı böyük bir yəni təcrid etmə və məhv etmə siyasətini açıq-aşkar həyasızcasına yürüdürlər. Və buna həqiqətən də qoşulan Azərbaycanlılar var, dırnaqarası Azərbaycanlılar var ki, elə Ruslan Cəlilov simasında, nə bilim, Mirzəli simasında, müxtəlif Sevinc Osman qızı simasında, hələ mən bu siyasi Mədoş simasında bir çoxları var ki, adlarını, familyalarını siz məndən daha yaxşı bilirsiniz. Ermənilərlə biz qardaşıq deyib, Azərbaycan xalqına qarşı və ya özünə Azərbaycanlı deyən türklərə qarşı birgə fəaliyyət göstərir. Diqqətlə tarixi düzgün araşdırmaq lazımdır ki, hər şey düzgün ortaya çıxsın. Bizim əsrin əvvəllərində bizə düşmənçilik eləyən təkcə ermənilər olmayıb. Bugün Azərbaycan hakimiyyətində oturan Yezidi Kürdlərinin 99%'nın dədəsi babası əsrin əvvəllərində Çar Rusiyasının ordusunda xidmət ediblər. O cümlədən Çar Rusiyası onlara xüsusi dəstək veriblər və torpaqlarımıza yerləşdiriblər. Onları silahlandırıblar. Tayfa şəklində hərbi birləşmələr yaradıblar. Menşeviklər, Bolşeviklər, 11-ci ordu, 12-ci ordu bu kimi adlar altında Qafqazdakı türklərin məhv edilməsi ölkədən, yəni bu əraziden çıxardılmasının nəyin bahasına başa gəlirsə gəlsin, bu soyqırımlarını gerçəkləşdiriblər. Çox dəhşətli bir haldır. Ona görə də bütün bizim xalqımızın bu məsələlərdə diqqətli olmağını xahiş edirəm. Maraqlıdır ki, bir daha deyirəm, Lənkəranda soyqırım eləyiblər. Bax, indi baxıram. Şamaxıda soyqırım eləyiblər. Bakıda soyqırım, Bakı kəndləri, Bakı ətrafında soyqırım eləyiblər. Və bir soyqırımını eləyən təkcə ermənilərdirmi? Yəqin ki,
Görürsünüz, çox az adama bu maraqlıdır. Çox adama bu maraqlı deyil. Ona görə ki, çoxu manqurtlaşıb, çoxu elə bilir ki, elə birdən-birə kimsə gəlib bunları xilas edəcək. Yox, elə deyil. Biz bilməliyik ki, biz düzgün tariximizi bilməsək, bizə böyük problemlər yaranacaq. Biz Kürdlər tərəfindən konkret olaraq tamamen məhv ediləcəyik. Açıq aşkar Heydər Əliyev hakimiyyətə gələndən sonra kütləvi şəkildə Şimali Qafqazdan, Gürcüstandan toplu halda torpaqlarımıza birinci 90-cı illərdə Kürd axını olub. Əməlli başlı Heydər Əliyev qara maskalı və ya xüsusi təyinatlı adı altında ilk Yezidi Kürdlərini Şimali Qafqazdan, Rusiya ərazisindən və Gürcüstan ərazisindən, o cümlədən 88-ci ildə Ermənistandan gətirdikləri, o cümlədən 70 il ərzində Azərbaycanın müxtəlif ərazilərində yetişdirilmiş və səpələndirilmiş KGB agentlərinin də dəstəyi ilə bu proses bilirsiniz 86, 87, 88-ci illərdən başladı. Son baş verən hadisələr deyirəm. 92-ci ildə yetməz deyə Yezdi Kürdlərini Gürcüstan, Ermənistan və vesaire bu kimi ərazilərdən, Rusiya ərazilərindən Azərbaycana gətirdilər. Diqqət eləsəz 92-93-cü illərdə Azərbaycan uğrunda güya döyüşmək üçün gələn bir çoxları Rusiyanın uzaq belə deyək, hərbi sistemindən qayıdıb gələnlərin bir çoxları birbaşa bu günləri Azərbaycan xalqının düşmənləridir. Məsələn, götürsək Nəcməddin Sadıxov, Nizam Osmanov, Ənvər Əfəndiyev, Zakir Həsənov və qardaşları. Və adını sadalamadığım bir çoxları var ki, onlar Rusiyanın müxtəlif ərazilərində Sovetlər İmperiyasının deməli xidmətində olublar, yüksək rütbələrə çatıblar. Maraqlıdır ki, bir daha deyirəm, 90-cı illərdə Ermənistan kökənli Yezidlər nədənsə birdən-birə ağlından keçib ki, mən Sovet ordusunun, Sovet belə deyək, hərbiçini buraxım, vəzifəmi buraxım, çıxıb gəlim Azərbaycana. Kim bunları toplayıb, kim bunlara bu məsləhəti verib, kim bunları təşkilatlandırıb və bunları Azərbaycana gətirib? 90-cı illərdə Nəcməddin Sadıxova kim korpus komandiri vermişdi? Kim ona yüksək etimad göstərmişdi? Nəyə görə Azərbaycana heç bir aidiyyatı olmayan Nəcməddin Sadıxov, Azərbaycan dilində danışa bilməyən Sadıxov xalqımıza Qarabağ döyüşündə rəhbərlik etməli idi? Bax, bu önəmlidir. Bu sualı bugünə kimi bu məsələni araşdırmırıq biz. Biz araşdırmırıq. Əslində mən ona görə araşdıra bilmirəm ki, mənim təcrid imkanlarım var. Yəni Bakıdakı o hərbi sistemə girə bilmirəm. Bir çoxları qorxur. Amma 90-cı illərdə bu proseslərdə aktiv iştirak eləyən milli adamlar varsa, xahiş edirəm məndən əlaqəyə çıxsınlar və biz bunu ciddi mənada araşdıraq, baxaq görək, Sadıqovu Azərbaycana kim dəvət elədi, kim saxladı Azərbaycan? Yəni bu 92-ci illərdə Azərbaycan hərbi sisteminə Rusiyadan gələnlərin və bugünə kimi hərbi sistemimizi məhv edənlərin bir çoxları nə məqsədlə gəlmişdilər, Azərbaycan kökənlidirlərmi,
Neye göre Ermənistan kökenli Yezdi Kürtleri Azerbaycan'a geldiler? Kim onları çağırdı? Bu şeyleri araştırmalıyıq. Bunu niye araştırabilmirik? Ona göre ki, həmin dövrlerde bu proseslerde aktif iştirak edilen gedə-güdələr bugünleri siyasi müxalifətdə özlerini xalqın xilaskarı kimi göstermeye, xalqa güya çıxış yolu göstereceler, güya xilas eləyəcəklər. Həmin o gedə-güdələrdir ki, onların rəhbərliyi altında bir çox, bir daha deyirəm, Ermənistan Yezdi Kürdləri Azərbaycana hərbiçi kimi gəlib. Yəni biz, hələ də mən başa düşə bilmirəm ki, nəyə görə biz Ermənistanda təhsil almış, Ermənistandan Rusiyanın müxtəlif ərazilərinə yüksək vəzifəyə gətirilmiş Yezdi Kürdləri 90-cı illərdə biz onları Azərbaycana gətirib vəzifələrə qoymuşuq. Bax, niyə? Bax, bizim millətimiz, bax, o vaxtı rəhbərlikdə olan adamlardan soruşun, görün. O Rəhim Qaziyevindən soruşun. Nə bilim, ondan sonra kim müdafiə naziri olubsa, kim prezident olubsa, kim katib olubsa, kim bu işlerde, bu kadr meselelerinde esas adam olubsa, tutun o şerefsiz adamların boğazından, deyin ki kardeşler, bak bu Sovetler İmperiyasının yüksek vəzifeler verip yüksek vəzifelere getirdiği adamlar niye birdenbire oradaki bütün şeyleri bıraktılar, geldiler Azerbaycan'a? Mesela Aslan İsmailov var, bilirsiniz Aslan İsmailov. Aslan İsmailov birdenbire güya ki məhkəmə vəzifəsini atır Rusiyadan, çıxır gəlir Azərbaycana. Sonra bilirsiniz de Heydər Əliyevə rahat şəkildə girməkdən ötürü eləcə də girir, elə bil onun göstərişi ilə gəlir və ona da xidmət edir. Araşdırmaq lazımdır. Araşdırmaq lazımdır ki, niyə Qazax Axstafaq, xüsusən Qazax rayonundan bir neçə nəsil var ki, indiyə kimi də Rusiyaya xidmət edirlər. Rus dərin dövlətinə xidmət edirlər. Məsələn, Səməd Vurğunun yaxın qohumları. O cümlədən elə Səməd Vurğunun özü də. Carçıyevlər, nə bilim, Seydovlar, sonra orada Əfəndiyevlər. Bunlar niyə Ruslara xidmət edirlər bugünə kimi də? Niyə birbaşa Rusiyaya bağlıdırlar? Əgər biz Mart soyqırımını başa düşmək istəyiriksə, mütləq indiki bizim hakimiyyətdə olan ailələri araşdırsaq, onda görəcəyik ki, Mart soyqırımını törədənlər əslində bu Yezidi Kürdlərdir. Yəni, özünə güya erməni deyirlər, bir daha deyirəm, Yezidi Kürdlərindən yarısı xristiyan olub. Görürsünüz, deyirlər ki, Kürdlə erməni qardaşdır. Niyə? Eyni dil qrupudur, eyni dildə danışırlar. Bir-birini dəstəkləyirlər, bir-birlərinə kömək eləyirlər. Sovetlər Asalanı yaratdı, türklərin başına bəla elədi. Arxasıcan baxdı ki, Asala zəifdir, Avropada türklər Asalanı ermənilərin ümumiyyətlə olub qalanını da qıracaqlar. Ona görə də yerinə daha təhlükəli, daha həşərat, demək başqa bir terror qruplaşması, eyni devizlə, eyni gerbinən, eyni ideologiyayla yaratdılar. Bu çox önəmlidir ki, bir daha deyirəm, Azərbaycanın əsrin əvvəlindəki tarix, xüsusən 1800'lerden başlayaraq 200 il ərzindəki bizim tariximizi dəqiq öyrənmək, konkret olaraq bugünkü vəziyyətimizdən çıxış yolunu tapmağımıza səbəb olacaq. Bax, bizə bu günləri konkret millətçilik lazım. Bizə nə ay Azərbaycan multikulturaldır, ay Azərbaycan filandır, ay Azərbaycan belə getdi, Azərbaycan elə getdi. İdeoloji baxımdan Azərbaycanda bizi birləşdirə biləcək,
bizi doğru yola yönəldə biləcək, mövcud dövləti gücləndirə biləcək tək bir dənə məsələ var ki, 200 ildəki tarixdəki arxivləri araşdırmaq, ortaya qoymaq, düşmənlərimizi tam dəqiqləşdirmək. Ondan sonra o düşmənlərimizə qarşı icma şəklində, millət şəklində birləşmək və qisas almaq. Biz çox primitiv formada Mart soyqırımını, nə bilim, Martdan sonra təkcə Mart soyqırımı olub ki, hə? İlham Əliyevdən soruşmaq lazımdır. Sənin dədən baban, sənin baban, dədən Heydər Azərbaycanda KQB-də xidmət eləyəndə soyqırım eləmiyib. Bu Azərbaycandakı KQB kime xidmət eləyib? Azərbaycan millətini çoxluqda türkləri qırmaq üçün idi. NKVD və KQB yerli milləti represiya etmək, öldürmək, güllələmək, oğurlamaq, deportasiya etmək, yəni sürgün etməklə hökümlüydülər də. Bunu başa düşmək lazımdır. Bugünün Azərbaycanının millət dediyimiz xalqımızın doğru düzgün milli qeyrəti olsa, heç vaxtı Heydərə ulu öndər deməzdi. Heydər Əliyev, dədəsi, qardaşları, özü birbaşa Azərbaycan türk xalqının düşmənidir. Yəni bu adamın KQB-dən başlayaraq, Naxçıvan KQB-sindən ta birinci katib gəldiyi dövrə kimi, o cümlədən Moskvadakı fəaliyyəti, Moskvadan 20 yanvarın hadisəsinin baş verməsinin təşkilatçılığı, oradan yenidən Bakıya, Bakıdan Naxçıvana, Naxçıvanda Kürdləri başına yığıb yenidən hakimiyyəti qəsb eləməsi, o cümlədən orada Naxçıvanda ermənilərlə anlaşaraq ermənilərin tam şəkildə Qarabağa hücumunu təşkil etmək, o cümlədən Laçında, Qubadlıda, Şuşada, o ərazilərdə Nəcməddin Sadıxovlar, Elbrus Orucovlar, Qurban Məmmədovlar, İlham Həsənovlar, nə bilim, o Güləbirtli Vaqif Cabbarovlar, Abbas Abbasovlar və bu qəbildən olan bir çoxları torpaqlarımızın boşaldılmasında aktiv iştirak ediblər. Boşaldıblar torpaqlarımızı, xüsusən torpaqlarımızın boşaldılmasında ən çox Heydər Əliyevə dəstək verən İran olub. Bu günləri bir çoxları İranı Azərbaycana dost kimi sovuşdurmağa çalışır. Xeyr, çünki İrana maraqlı idi ki, 90-cı illərdə yaradılan o hərəkat ki var idi, türkçülük üzərinə qurulmuşdu və məqsəd yönlü şəkildə Rus dərin dövləti o türkçülüyü o qədər qabardırdı. Bunun başında Primakov və Heydər dururdu. Heydər və Primakov İranı oyadırdı ki, baxın burada türklər birləşirlər, sərhədləri dağıtdılar. Sabahları təkcə bunların iddiası Azərbaycan deyil, Təbrizə də olacaq, bütöv Azərbaycana və İranı dağıdacaqlar. Ona görə də çalışın, gecə gündüz mənə maliyyə yardımı ayırın ki, mən hakimiyyətə gəlim və bu türkləri nəzarətə götürüm. Bu tərəfdən Fransiya deyirdi ki, baxın türklər ayrılıblar. Bir daha deyirəm, böyük burada yenidən türk gücü yaranacaq. Bunlar güclənəcəklər və sairə və ilaxı. Fransa və Amerikadakı erməni lobbisindən külli miqdarda pul alır, dəstək alır. O cümlədən
Demirel'i araştırsanız, Demirel de Avrupa'nın ilklerinden biriydi. Hususen Fransa ile işbirliğindeydi. Bilirsiniz ki Fransa'dan silah yardımı Ermenistan'a Türkiye üzerinden silah yardımında aktif iştirak ediyordu. O cümleden taxıl yardımı, 30 tondan çok sərf etmirəmsə taxıl yardımı, elektrik xətlərinin verilməsi. Bir tərəfdən Heydərə külli miqdarda maliyyə yardımı ayırırdılar. Digər tərəfdən Yezdi kürdlərini Azərbaycana doldurmuşdular. O biri tərəfdən ölkənin içində bilirsiniz ki, daxili münaqişə yaratmışdılar. Separatizm Abu havası yaradılmıştı. Tamamen Azerbaycan'ı parçalamak, bölmek. Yani Heydər Əliyev eğer Azerbaycan'da hakimiyete gelmeyecekse Azerbaycan tamamen bölünüp parçalanmalıydı. Yani bu cür demek halkta xof yaratmışlar. Bir daha deyirəm, bizim tersi düşmənlərimiz ermənilər deyil. Bugün bizim başımızda, rəhbərliyimizdə oturanlar bizimle cəbhədə silah silaha döyüşən ermənilərdən 100 qat təhlükəlidirlər. 100 qat bizə böyük zərbə vurublar. Bəlkə də 100 qatdan da çox bizim 30 ilimizi məhv eləyiblər. Bundan sonra da 30 ilimizin gələcək nəslin də 30 ildə məhv edilməsi üçün bütün şərait yaradılıb. Bugünkü Azərbaycanda ailə quranlara baxın. Onların uşaqlarına baxın, özlərinə baxın. Bir çox kişilər artıq gənclərimizdə impotensiya yaranıb bilirsiniz. Qadınlarımızda impotensiya yaranıb. Uşaqlarda xəstəliklər formalaşır. Xəstə uşaqlar dünyaya gətirilir və yaxud da ki, ümumiyyətlə bir uşaqdan artıq gənc ailələr dünyaya gətirə bilmirlər. Ona görə ki, saxlamaq çətindir. Bir çox uşaqlar, bir daha deyirəm, xəstə olur. Bir çoxlarında ümumiyyətlə uşaq olmur. Bax, elə buradan götürsəz, bir çox ailələr Bakıdakı rayonlardakı şəraitlə əlaqədar 2 ildən sonra, 1 ildən sonra, 3 ildən sonra məhv edilir, dağılır yani. Çok büyük ailelerde birbirlerine karşı hayanetler var. Aile sistemi tamamen çöktürülüb. Bak bunları düşünsək, son 30 il, üstə gəldə bundan sonra bir 30-50 illik mövcud rejim bize büyük bir zərbə vurur. Kim bu rejimi müdafiə eləmək istəyirsə, əgər cəsarəti və kişiliyi çatırsa, mən o adamı gözləyirəm. Gəlsin çıxsın mənim qarşıma. Mən o adama sübut edeyim ki, bu rejim birbaşa Azərbaycan xalqının düşmənidir. Bu rejimi heç bir halda müdafiə eləmək olmaz. Bu konkret Çar Rusiyasının Azərbaycandakı soyqırımının siyasətini davam etdirirlər. Çox qabarıq formada artıq hər sahədə biz bunu görə bilirik. Milləti tamamen məhv eləyirlər. Millətimizin ağıllı insanları ölkəni sürətlə gənclər tərk eləyirlər. Baxıram ki, Azərbaycanın müxtəlif zonalarından, orta məktəblərdən ən ağıllı uşaqlar tük kimi qaymağını o elə bil ki, bir ölkənin gələcəyini dartıb başqa-başqa dövlətlər götürüb uşaqları aparırlar. O uşaqlar Azərbaycanın gələcəyidir ki, o uşaqlar bu günləri artıq Azərbaycandan çıxdı. Elə bil ki, o soykök qurudu. O soykök da artıq öz gələcəyini başqa dövlətdə qurmağa yönələcək. Və nəticədə də həmin dövlətlərin güclənməsinə səbəb olacaq. Böyük bir bizə qarşı repressiya tətbiq olunur. Bir çox adamlar bunları dərk eləyə bilmir.
Nə bilim, Qarabağı aldıq, ordumuz var, nə bilim, Bakıda evimiz var, hardasa nəyimiz var. Tüpürələr bu dırnaqarası yaşayışa. Siz bu qədər baş verən hadisələri, xüsusən ən belə deyə ağır formada tətbiq edilən məhv etmə siyasətini başa düşmürsünüzsə, bədbəxt həqiqətən cahildir. Azərbaycan xalqının bir 90% cahildir. Demir ama professor deyil. Professor var. Yaxşı proqramisti var. Yaxşı nə bilim həkimi var. Ama həkim, yaxşı həkim o demək deyil ki, o ölkənin daxilində hər şeyi düzgün görüb, təhlil eləyib, nəticə çıxarda bilir. Əgər belə insanlar ölkəmizdə çox olsaydı, heç mövcud Yezdi Kürt rejimi Azərbaycanda yaradılabilməzdi. Naxçıvan kimi zonada açıq-aşkar PKK'nın meydanına çevrilib uzun müddət 30 il ərzində. Bayaq dedim ki, 90-cı illərdə ilk əvvəl Gürcüstandan, Qırmızı Körpüdən və Şimal Gömrükdən rahat şəkildə Kürdləri, Yezdi Kürdlərini gətirib doldurdular Azərbaycana. Bu bir, 99-2000-ci illərdə açıq-aşkar Suriya və İraqdan gətirib doldurdular. Türkiyədən açıq PKK-lı nə qədər şərəfsiz əclaf varsa hamısını Bakıya, Azərbaycana doldurdular. Türkiyəli iş adamı kimi. Naxçıvan üzərindən keçirdilər Kürdistan dedikləri ərazilərdən, İraqdan, İrana, İrandan. Demək Azərbaycana, Azərbaycan, yəni Naxçıvana, Naxçıvanda onları sənədləşdirirdilər və oradan da Bakıya birbaşa rejimin ayaqda qalmasından ötürü bunları xüsusən polis orqanlarına, yəni daxili qoşunlara, bilirsiniz bu günləri daxili qoşunların rəhbəri Yezdi Kürdüdür. Vilayət-i Eyvazovda Yezdi Kürdüdür. Onun bütün müavinləri də Yezdi Kürdlərdir. Ramil Subovda Yezdi Kürdüdür. Yəni hamısının kökü bəllidir. Daxili qoşunlarında rəhbərlər Yezdi Kürdlərdir. O cümlədən orada o qara maskallarında hamısı Yezdi Kürdlərdir. Ola bilər bəzi manqurt adamlar var ki, İdmançı özünə deyir, bəzi gədə-güdələr var, elə cidaistlər olsun, nə bilim, kikboksiyorlar olsun, müxtəlif. Puldan ötürü götünü satanlar var ki, indi mən məcburam bu sözləri deyəm. Ona görə ki, bu şərəfsizlər sayəsində indiki Azərbaycanda bir toplumun deqradasiya olması, iyrənc bir toplumun yaranmasına səbəb olan şərəfsizlərdir ki, bunu demək lazım. Və ən nəticədə bir daha deyirəm, bizdə milli kimlik formalaşsaydı, biz 90, biz əslində ya 20 yanvarı Xocalını, Mart soyqırımını, nə bilim, aprel işğalını, 18-20-ci il aprel, biz bunu aşılasaydılar 30 il ərzində bizim millətimizə doğru düzgün təbliğat, tarix keçilsəydi, bugün hər hansıza bir şərəfsiz Bakıda Kürdistan bayrağı qaldıra bilməz. Axı o Kürdistan bayrağını qaldıranlar bizim soydaşlarımızı, Türkiyədəki qardaşlarımızı uzun müddət öldürüblər. O Türkiyədə də yaşayanların bir çoxları İrəvandan, Göyçədən, Zəngəzurdan, Naxçıvandan əsrin əvvəllərində deportasiya, sürgün edilmiş adamlardır. Bizim soydaşlarımızdır.
O Türkiye neredeyse Azerbaycan oldu. Azerbaycan neredeyse Türkiye oldu. Bunu düzgün tarihi araştıranlar, bilenler bilir. Kalan o bugün için yaşayanlar var ki, eşi deyir, mənim maaşım olsun. Mən baxmıram bu pul hardan gəlir gəlsin. Əsas odur pul gəlsin. Əsas odur mən hər gün diskotekası, içkisi, nə bilim, ziri, zibili bu şeyleri olsun. Başka şeyler mənim nəyimə lazımdır. O işlerle məşğul olmur. Sabah da anasını, bacısını tutup aparıp küçənin ortasında qayırırlar. Atır peysərə. Çünkü helələrinə o azdı. O şəraiti özü, o siyasətə özü şərait yaradı. Siyasətlə maraqlanmır. Ölkəsinə sahib çıxmır. Belə manqurtlar çoxdur. Azərbaycanda dəhşətli şəkildə çoxdur, bilirsiniz. Açıq-aşkar demək, sürətlə petoxlaşma siyasəti aparılır, sürətlə fahişələşmə siyasəti aparılır. İctimai siyasi arena o qədər bu adamlarla doludur ki, adiləşib bu şeylər. Yəni, hər kəs bu şeylərə adi baxır. Yəni, o qədər həyasızcasına, o qədər əxlaqsızcasına ölkənin rəhbərliyində adamlar oturublar ki, əxlaqsız və namussuz ailələr, güya ailələrdir, əslində ailə deyirlər. Və bunlara baxan ölkəmizdəki nə qədər namussuz, əxlaqsız varsa, elə başa düşürlər ki, elə bu dəbdir, modadır, belə də olmalıdır. Kim həyasız, əxlaqsızdırsa, çıxmalı da önə, ictimai siyasi arenaya başqalarına nümunə göstərməlidir. Görəsən, hansı nümunəni bunlar bizə göstərəcəklər? Əlbəttə ki, bizim ictimai siyasi televiziyalara, medialara əxlaqsız, namussuz fahişələr, tarixini bilməyən manqurtlar, həddini, sərhəddini bilməyənlər yol göstərirsə, mən sıravi insanların nə vəziyyətdə olduğunu artıq özüm üçün bəlli eləmişəm, müəyyənləşdirmişəm. Yəni, bugün bizim insanımızın, toplumumuzun %90 faizinin baboşlara, toliklərə, nə bilim, bu cür, bu tipdə zaurlara, xoşqədəm kimi fahişələrə baxıb örnək götürürlərsə və buna əl çalırlarsa, demək ki, sıravi insanlarımızın məhv olması, ailələrin dağılması, qadınların ərli ola-ola başqaları ilə gəzməsi və ya kişilərin başqalarının qadınına, qızına göz dikməsi bu adi haldır. Yəni, adiləşib, diqqət edirsiniz, hər kəs buna adi hal kimi baxır. Hər kəs Bakıda ovçudur. Subay qızların, bakirə qızların, evli qadınların ovçusuna çevriliblər. Qadınlar da kişilərin ovçusuna çevriliblər. Kim kimi harada tutdusa, deməli, ləkələməyə, alçaltmağa, videosunu çəkməyə, namusunu əlindən almağa yönəlmiş təbliğat. Yəni, bu cür propaganda, bu cür dəb halını alıb, bu cür millətimizə, deməli, siyasət yürüdürlər. Bunu başda kim eləyir? İlham Əliyev. Birinci bunu başladı. Daha doğrusu bunu Heydər Əliyev başladı. Zeynəb Xanlarova kimi əxlaqsız fahişələri məşhurlaşdırıb, deputat eləyib. O cümlədən o formada tutaq ki, İlhamə Quliyeva, bilirsiniz, Mətanət İskəndərli, nə bilim, bu qəbildən olan adamları ya xalq artisti elədilər, ya da xalq qəhrəmanı elədilər, ya da ki parlamentimizdə deputat seçdilər, qoydular ki, bu sənin deputatındır. Demək, birinci bunu Heydər Əliyev fundamentini qoydu. Sonra bunu davam elətdirmək lazım idi. Kamaləddin dədəsi ilə bu siyasəti davam elətdirməyə başladı. Öz nazirliyində, öz dostluğunda,
öz mafiyasını, daha doğrusu Kemalettin'den öncə Əli İnsanov bu prosesi başlattı. Bilirsiniz, Misir Mərdanov, Əli İnsanov və onların qruplaşması 90-cı illər universitetlərini qəhvəxanalara çevirdilər. Bunu hər kəs bilir, o universitetlərdə oxuyanlar. Yaxşılardan İraq, Tibb Universiteti, Xarici Dillər Universiteti, Bakı Dövlət Universiteti, Slavyan Universiteti, Təfəkkür Universiteti, yüzlərlə qadınların, qızların əxlaqsızlığa, namussuzluğa sürüklədilər. Kim eləyirdi bunları? Məsələn, bizim universitetimizdə xüsusən Səməd Seyidov, Səməd Seyidovun ətrafındakı prorektorlar, dekanlar, idman müəllimləri, dekan müavinləri, müəllimlər gənc qızlarımızın yoldan çıxarılmasına əməlli başlı təbliğat apardı. Bunlar bizim eybimiz deyil, ha. Bunlar xüsusi tətbiq olunan siyasət. Bunlar xüsusi tətbiq olunur. Bu öz-özündən yaranmayıb. Bunu Heydər və ətrafındakı fahişə tayfası Azərbaycanda yaradıblar ki, kimsə konkret olaraq namus, qeyrət, millət bu anlayışda, bu şuurda olmaz. Hər kəs bir-birinə namusuna göz tiksin, hər kəs bir-birini yağmalasın, bir-birinin malını əlinə, mülkünü əlinə alsın, hər kəs quldur olsun ki, KGB sistemi ilə Azərbaycanı tam rahat şəkildə idarə etmək olsun. Və sonra İlham Əliyev, Kemalettin, nə bilim, bunlar başladılar bu sistemi davam elətdirməyə. Nəticədə indiki hala gəlib düşmüşük. Yəni, demək istəyirəm ki, bu Mart soyqırımı ki, başlamışdı. İndi gəlin baxaq görək, biz deyirik ki, Mart soyqırımı. Mart soyqırımı kimlər törətmişdi? 1918-ci il qırğınları kitabından bir hissə. Bakı qırğını. 18-ci ilin martın sonu, aprelin əvvəlində Bakıda ermənipərəst bolşevik rəhbərliyinin, baxa, ermənipərəst bolşevik rəhbərliyi. Bax, bunu yazanın, mən nə deyim bugün yazana? Yazanın yazısına baxın. Yazıb ki, 1918-ci ilin martın sonu, aprelin əvvəlində Bakıda ermənipərəst bolşevik rəhbərliyinin iradəsi. Adama deyirlər ki, şərəfsiz. Ermənipərəstlikdən söhbət getmir. Çar Rusiyası öz ərazilərini, imperiyasının sərhədlərini sabit saxlamaqdan ötürü Qafqazda türklərin məhv edilməsindən ötürü qeyri türklərdən ibarət, xüsusən yezidi kürdlərdən, ermənilərdən, yəni qeyri müsəlmanlardan ibarət dəstələr, içində müsəlmanlar da var idi. O müsəlmanlar ki, Qori'da oxumuşdu, o müsəlmanlar ki, Peterburqda və Moskvada oxutdurulmuşdular, onlar da var idi. Biz deyənməri, hamısı erməni idi. Hamısı yezid idi. Xeyr, onun içində Bakılısı da var idi, onun içində Şəkilisi də var idi, onun içində müxtəlif zonalardan adamlar da var idi ki, götürsən Abbasqulağa Abbaçıxanovu, kim idi ki o? Kimə vuruşurdu? Kimə qarşı vuruşurdu? Kimin ordusundaydı? Əlbəttə ki, Rus imperiyasının ordusundaydı. Bizə qarşı vuruşur. Və ya Nərmanov kim idi? O kimə qarşı vuruşur? 18-ci il martın sonu aprelin əvvəlində Bakıda bolşevik rəhbərliyinin iradəsi və fəal iştirakı ilə milli zəmində törədilmiş dəhşətli qırğın nəticəsində dinc azərbaycanlı əhalidən minlərlə adam ölmüş və yaralanmış, təhqir və işkəncələrə məruz qalmışdılar. Tarixə mart faciəsi kimi daxil olmuş bu qanlı hadisə tezliklə Bakı hüdudlarından çox-çox kənara çıxmış, Lənkəranın, Şamaxının, Qubanın
tutulması, talan edilməsi, yandırılması, dinc əhalinin amansızcasına məhv edilməsi ilə nəticələnmişdir. Bu məqsəd yönlü talanlar, qırğınlar zamanı nə qocaya, cavana və s. Bu dəhşətli cinayətlərin təşkilatçıları cürbəcür vasitələrlə Lelinin rəğbət və etibarını qazanmış, Şamiyanın başçılıq etdiyi Bakıda Bakı bolşevikləri başlıca icraçıları isə Daşnak hərbi hissəsi olmuş. Təşkilatçıları Bakı bolşevikləri, icraçıları Daşnaklar. Daha görək Bakı bolşevikləri kimlərdir? Bakı bolşevikləri, məsələn, Anatoli Bogdanov, Aram Kostadyan, Armenek Oryan, Arsen Amiryan, Bağdasar Avakyan, Eisenberg, bu yəqin ki Almandı, Eisenberg, Fyodor Sontsev, Grigori Korkanov, Grigori Petrov, İraqlı, yəni Gürcülər də var, görürsünüz də, Gürcülər də var, içində Alman da var, Rus da var. İvan Fialetov, İvan Qavışev, İvan Malikin, İvan Nikolaşvili, Məşədi Əzbəyov, Meyer Basin, bu Almandı yəqin ki, Mir Həsən Vəzirov, Saparidze Gürcüdür. Biz deyirik ki, erməni, erməni də öyle, bu gürcülər də bizə qarşı. Sisyanov kim idi? Səhv etmirəmsə, o da gürcü idi. Salomon Bogdanov, Stefan Şamiyan, Süren Osepyan, Tatavesov Amirov, Tatavesov Amirov, Vladimir Palokhin, Yakov Zevin. Yakov Zevin, bu da yəqin Yahudidir. Yəni gördüyünüz kimi söhbət təkcə ermənilərdən erməni dediyimiz yaraqların içinə də baxsa, yəni erməni yaraqları deyirlər də bu şərəfsizlərə. Bunların içində yezdi kürdlər də var idi. Bir daha deyirəm, rəhbərliyə baxın, Bakı komissarı dediyimiz. İçində bax Məşədi Əzbəyevə baxıram. Görək bu Məşədi Əzbəyev hara oldu. Demək Məşədi Əzbəyov gələk soyuna baxaq görək bunun soyu nədir? Sən 76-cı ildə Əzbəy Əzbəyovun ailəsində anadan olub. Anası Səlminas Hacı İmaməli qızının tək övladı idi. Valideynlərin hər ikisi heç bir təhsil almamışdı. Onu şəxsən tanıyan insanlar Əzbəyovun kasıb bir ailədən gəldiyini bildirirdi. Yazılmayıb, yəni nə milləti olduğu haqqında, amma bunu müəyyənləşdirəcəm mən. Onun atası 1888-ci ildə həbs olunmuş və Peterburqda keçirilən məhkəmədə ömürlük katorqa cəzasına məhkul edilmişdir. Elə həmin il Sibir sürgündə vəfat edir. Mehdi Əzbəyovun dediyinə görə Əzbəyi şərləmişlər və onun sifarişi ilə Sibirinə qətlə yetirmişlər. Rus Tatar məktəbində oxuyub, 83-cü ildə gimnaziyada oxuyub, 94-cü ildə əsas şöbəni bitirdikdən sonra Tiflis Real məktəbinə gedib.
Yani ciddi bir bak bu, budur bu. Azerbaycan'ın yazılan ciddi manada bir Wikipedia'sı yoktu. Hiç ne burada tapma olmuyor. Bir Azerbaycan'ın devleti, milli kuvveler elinde olsaydı Azbeyov'un hansı kökten, hansı cinsten, neye göre imperiyaya, neye göre daşnaklara koşulmuştu, ne için Bakı'da milletin kırılmasına şerait yaradırdı. Niye o 26 başkomiserinden biriydi? Bak bunu bilmek lazımdı. Yoktu. Bir de boş boş şeylerdi. Falan yeri okuyup neyini yeter olup. Sonra Mir Hasan Bazirov. Mir Hasan Bazirov. Bu da Mir Hasan Seyit Kasımoğlu Bezirov, Mir Seyitlerdendi. Şuşa'da anadan olup, iftidai təhsilini atasından alıp, görürsünüz Şuşa'dan olan belə Mir Hasan, Mir Seyit, yani ermənilərlə birlikte Bakıda soyqırımlarının təşkil edilməsində təşkilatçılardan olublar. Bugüne kimi bilirsiniz ki bu adamların hele de yani Heydər Əliyevin dövründe xüsusi bunlara Bakıda o şeyler yaratılmıştı. Sonradan güya İlham Əliyev onu ləğv elətdirdi. Ama Heydər'in dövründe çok şey düzeltmişler. 26 başkomiserinin demek məbədini sahil bağındaydı. Bilirsiniz. Niye Türkçe olur ben başa. Türkçesinde demek kalıp ama Azerbaycan dilinden silipler. Şamiyan Kafkas üzere fevkalade kamsar Stepan Şamiyan. Stepan Şamiyan, Georgievich, Kafkaz'da faaliyet göstermiş Ermeni asıllı komünist inkılapçı. Atası Georgi'di. Maraqlıdır ki, atasının adı Gürcü adına benziyor. Şamiyan. Tiflis'te okuyup ne bileyim neyini ciddi manada Azerbaycan arşivlerinde veya yazılarda hiç ne yoktu. Yani bize lazım olan malumatlar yoktu. Biz o malumatları alabilmirik. Musa Beyov, oğlu Rasim Musabayev. Təkcə Rasim Musayev deyil. Çoxdur. Məsələn, Heydərin dədəsi Əli Rıza. Əli Rıza'nın əsl fəaliyyəti gizlədilir. Yəni, doğru mənada bu Əli Rıza və maraqlıdır ki, əgər Əli Rıza heç kim idisə, onda Əli Rıza'nın uşaqları götürək Həsən Əliyevə, bax. Həsən Əliyev. Həsən Əliyevə baxsaq biz, akademikdir güya. Tarixinə baxırıq. Zəngəzurun Cömərtli kəndində anadan olub. 17-ci ildə ermənilərin azərbaycanlılara qarşı törətdikləri qırğın nəticəsində bütün Zəngəzur mahallının əhalisi kimi Həsən Əliyevin ailəsi də Naxçıvana güya deportasiya edilib. Naxçıvana gəldikdən sonra 17-24-cü illərdə müxtəlif işlərdə işləyib.
25-ci ildə kənd axşam məktəbinə daxil olub, hansı kənd deyilmir. 30-cu ildə isə Naxçıvan kənd təsərrüfatı texnikumunu bitirib. Texnikumda təhsil aldığı müddətdə 27-ci ildə Naxçıvan Muxtar Respublika Torpaq Komissarlığı kənd təsərrüfatı zərərvericilərinə mübarizə şöbəsinin işçisi olub. Həm texnikumda oxuyub, həm də işçisi olub. 29-cu ildə Naxçıvan Pambıq Birliyində və Aspambıq Birliyinin Gəncə dairəsi üzrə təlimatçı vəzifələrində çalışıb. Baha güya Sovetlər Türklərə qarşı ermənilərə bu qədər dəstək verən Sovet imperiyası və yaxud Çar Rusiyası ermənilərin represiyalarından Naxçıvana qaçan bir ailənin uşağına bu qədər geniş şərait yaradıblar. Gəncə vəzifələrə qoyublar. 30-cu ildə Azərbaycan Kənd Təsərrüfatı İnstitutuna daxil olub. 32-ci ildə, 30-cu illərdə represiyalar başlamışdı. Mikail Müşfiqlər, Əhməd Cavadları öldürürdülər. Kənd Təsərrüfatı İnstitutunda daxil olub, 32-ci ildə oranı bitirib, Gəncədə məktəb müəllimi işləyib, 32-ci ildə Elmi Tədqiqat Pambıqçılıq İnstitutunun aspiranturasına daxil olub, 34-cü ildə oranı bitirib, 34-cü ildə Azərbaycan Kənd Təsərrüfatı Pambıqçılıq İnstitutunun Ucar rayon mərkəzində yerləşən Şirvan Zona Təcrübə Stansiyasına direktor vəzifəsinə təyin edilir. 2 il orada işlədikdən sonra keçmiş SSRİ Elmlər Akademiyası Azərbaycan filialının torpaqşünaslıq bölməsinin elmi işçi vəzifəsinə işə götürülür. Yaxşı, bunları başa düşdük ki, tutaq ki, burada. Sonra görək bu adam nə olur. ...35-41-ci illərdə Elmlər Akademiyasının Azərbaycan Torpaqşünaslıq Bölməsinin elmi işçisi vəzifəsində işə götürülür. 35-ci ildə Ümumi İttifaq Torpaqşünaslıq Cəmiyyətinin üzvlüyünə qəbul edilir. Görə, bax ki, represiya olunmuş ailənin uşağı sürətlə hələ bu Həsən Əliyevdir. İndi bu, burada Heydər də var. Eyni vaxtda bunlar ailə olaraq bunların uşaqlarını bir-bir demək yüksək vəzifələrə təyin edilir. 41-ci ildə könüllü olaraq ordu sıralarına gedir. 43-cü ildə Qafqazda Alman faşist işğalçılarına qızğın vuruşda ağır yaralandıqdan sonra Bakıya qayıdır. Uzun sürən müalicədən sonra yenidən keçmiş SSRİ Azərbaycan filialına ağır yaralanıbsa, əgər bir adam ağır yaralanıbsa, o deməkdir ki, o adam artıq heç nəyə yararı yoxdur. Yararsız bir adam. Yox, ağır yaralanmayıbsa, onda bu adam yenidən 43-cü ildən 45-ci ilə cən niyə savaşa göndərilməyib? Bax, bu ağır yaralanmanın özü də bir saxtadır. 44-cü ildə torpaqşünaslıq və agrokimiya bölməsinin 43-cü ildə ağır yaralanır, güya müalicə alır. 44-cü ildə Torpaqşünaslıq və agrokimiya bölməsinin elmi işlər üzrə direktor mavini təyin edilir. Necə ola bilər ki, yəni gedir müharibədə ağır yaralanır 43-cü ildə, 44-cü ildə bunu həmən Azərbaycanda direktor mavini təyin edirlər. 45-ci ildə Elmlər Akademiyası təşkil olunduqda, demək bu adamlar arxa cəhbədə lazım imiş. Rus mərkəzi komitəsinə bu ağır yaralanmaqsa bu boş söhbətlərdir. Çünki hər birimiz bilirik ki, müharibədə ağır yaralanan şəxslərin qısa müddətdə, ümumiyyətlə müharibə görən insanların qısa müddətdə özünə gəlməsi, hansısa vəzifəyə keçib çalışması mümkün deyil. Amma bu adam bir ildən sonra direktor müavini vəzifəsində təyin edilir.
46-60-cı illərdə Azərbaycan torpaqşünaslıq filialının sədri olub. 49-52-ci illərdə Ameya Botanika İnstitutunun direktoru vəzifəsində çalışıb. Həm gör neçə dənə bunun vəzifəsi var. 52-ci ildə 55-ci ildə Azərbaycan Rəyasət Heyəti nəzdində Təbiət Mühafizə Komissiyası təşkil edilmişdi bu komissiyada. Yəni, biabırçılıq balı. Hələ bu bir qardaşdır, o birisi qardaşdır. Eynən güya rəssamdır, nə bilim nədir. Heydərə də baxsaq, eynən, o birisi bacılarına baxsaq, hamısı güya alimdirlər. Bu ailəni heç bir halda mən Zəngəzurdan repressiya olunub və yaxud ermənilər öldürəcəkdir, qaçıb, mən buna inanmıram. Çünki bu ailə ermənilərə düşmənçilik eləmir. Bu ailə 30 il ərzində, 30 il yox, 40-cı illərdən, hələ mənim bildiyim 40-cı illərdən bu yana açıq-aşkar Azərbaycan xalqına düşmənçilik eləyirlər. Sovetlər imperiyasının müxtəlif vəzifələrində çalışıblar. Xüsusən KGB-ni qeyd etmək hər şeyi bəlli eləyir. KGB-də Heydərin olması. Bilirsiniz, ora Heydəri dayısı düzəldib güya, dayısı vasitəsilə. Amma KGB, Naxçıvan KGB-sində çalışanlar uşaq deyildilər. Ona görə ki, Naxçıvan KGB-sində birbaşa o həmin dövrdə ruslar və ermənilər nəzarət eləyirdilər. Əgər Comərtlidən bunlar repressiya olunub Naxçıvana qaçmışdılarsa, nəyə görə Naxçıvan KGB-sindəki ermənilər, mən sizə göstərim həmin erməniləri, keçən də göstərmişəm, bu həmin ailələri orada repressiya eləyib öldürmədilər. Xüsusən Heydərin ailəsini repressiya eləmədilər. 30-cu illərdə Azərbaycana rəhbərlik eləmiş, KGB-yə rəhbərlik eləmiş. Keçən dəfə adamları mən paylaşmışdım. Baxım, görün, burada yenə qalıbsa, yenə mən sizə o məlumatları göstərəcəm. Bir dəqiqə mən o yenidən o həmin məlumatı sizə göstərəcəm. Bax, 30-cu illərdən söhbət gedir. 30-cu illərdə Azərbaycan rayonlarında NKVD-yə rəhbərlik etmiş ermənilər. Görürsünüz, Naxçıvanda İsrailyan, İonesyan, Yevdiyan, Ağacanov, Vartan, Seyranov, Akopov. İndi sizdən soruşuram, bu özlərini Azərbaycan xalqına həsr eləmiş bu ailə. Bu ailənin uşağı Heydər. Neçənci ildə KGB-yə götürülüb? Həmin illərdə kimlər rəhbərlik edirdi Azərbaycan KGB-sinə? Baxaq görək bu Heydər müəllim və yaxud Qurbanın dediyi kimi Heydər bəy.
39-cu ildə, 23-cü ildə, baxın, 39-cu ildə Naxçıvan pedagoji, güya 23-cü ildə anadan olur, 39-cu ildə Naxçıvan pedagoji texnikumunu bitirir. 39'dan 23 çıxanda nə qədər qalır? On altı il. Elə deyil, 16 il. 16 yaşında güya bu adam Naxçıvan Pedagoji Texnikumunu bitirir. Pedagoji Universitetdə təhsil alma müddəti 3 il hesablasaq, sonradan 4 il elədilər. Həmin dövrdə 3 il olub. 16 yaşında bu adam, daha doğrusu bu adam 13 yaşında 13 yaşında Naxçıvan Pedagoji Texnikumuna görəsən bu adamı kim götürüb? Hansı ki bu adam 39-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirir və 41-ci ildə Naxçıvan Xalq Daxili İşlər Komissarlığında və Naxçıvan Xalq Komitəsi Komissarları Sovetində müxtəlif vəzifələrdə xidmət edir. Artıq bu adam xüsusi xidmət orqanlarına götürülür. 41-ci ildə 18 yaşında bu adamı götürürlər KGB-yə, ay kişilər, ay Azərbaycanlılar. Bu adama pedagoji texnikumda Azərbaycan dilini öyrədirlər bunlara. Bizim dilimizi öyrədirlər. Sonra bunları götürürlər. Naxçıvan deməli daxili Xalq Daxili İşlər Komissarlığına. Cəmi cümlətanı demək 16 o da 2 18 yaşında bu adamı Daxili İşlər Komissarlığına götürürlər. Hansı ki biz bilirsiniz ki qeyd etmişik ki Heydər Əliyevin yaşı daha çox idi. Onun 23-cü il mayın 10-unda olması saxtadır. Heydər Əliyev güya ki Əli Rızanın ailəsində anadan olur. Hansı ki iddia olunur ki Heydər Əliyev İzzətin, yəni İzzət Əliyeva, İzzətin birinci ərindən bəlli deyil o birinci əri də kimdirsə. Başqa formada da bilirsiniz, arvatdan ya kişidən mi ayrıdır, ya arvatdan. Hər bir halda bu adamın bütün bu həyatı saxtadır. Amma bir daha soruşuram sizdən, bu adam müharibə dövründə müharibəyə getməyə getməyə necə olur ki? Bu adamı oxutdururlar 13 yaşında, 16 yaşında artıq təhsili bitirir. Sonra bunu götürürlər Daxili İşlər Nazirliyinə, KGB-yə. dördüncü ilin mayında Naxçıvan Vilayət Partiya Komitəsi tərəfindən Dövlət Təhlükəsizliyi orqanlarına işə göndərilmişdir. Gəlin baha görə Naxçıvan SMSR-ə baha görə bunun Daxili İşlər Naziri kim olub? Yəni o vaxtki rəhbər kim olub bu həmin dövrdə? Azərbaycanlılar 88 min. Demək, Ruslar, Kürdlər 2649 nəfər. Ermənilər 11 min nəfər. Ukraynalılar 92, 7, 17. Azərbaycanlılar 88 min nəfər. Ruslar 1837 nəfər. 26-cı ilində bu statistikası. 39-cu ildə Azərbaycanlılar 108 min, Ermənilər 13.500, 13.350. Ruslar 2500. Burada dövlət dini ateizm. Rəsmi dilləri Azərbaycan rus dilləri.
Ben burada göstermir. Ben tapa bilmirəm dəqiq baxım. Kim dostlardan kim tapıbsa o həmin illərdə Naxçıvan Xalq Daxili İşlər Komissarı kim olubsa zəhmət olmasa Daxili İşlər Komissarı kim olubsa mənə yazsın. Həmin dövrlərdə 41-ci illərdə Naxçıvanın Daxili İşlər Naziri kim olubsa onu mənə zəhmət olmasa yazın. 44-cü ilin mayında Naxçıvan Vilayət Partiya Komitəsi tərəfindən dövlət təhlükəsizliyi orqanlarına işə göndərilmişdir. O Leninqrad və Moskva şəhərlərində xüsusi təhsil alıb. Baxaq, xüsusi təhsil alıb. 57-ci ildə isə Azərbaycan Dövlət Universitetinin tarix fakültəsini bitirmişdir. Hansı ki, bu da saxtadır. Burada da saxtakarlıq eləyiblər. Dövlət təhlükəsizliyi orqanlarında 25 il 44-69. Hansı ki adama deyərlər ki, əgər bu adam Daxili İşlər Komissarlığına işə götürülübsə 41-ci ildə, nəyə görə bunun dövlət orqanlarında və ya təhlükəsizlik orqanı sayılırdı, elə Daxili İşlər Nazirliyi 44-cü ildən hesablayır. Bu da bir saxta bir şeydir. 69-cu ilə kimi bu adam 44-dən 69-a kimi dövlət təhlükəsizlik orqanlarında çalışıb. 25 il, 44-cü ildə də Naxçıvanda xüsusi yetişdirilib. Naxçıvanda sonra Bakıya göndərilib. Hep ki ermənilərdən sonra bu Yezdi Kürdünü, bax bunun kökü də heç bəlli deyil. Nədir, kimdir, heç hardan gəlib, harda doğulub, o da bəlli deyil. Bax belə saxta bir tarix yazıblar da, həyasızcasına bu tarixi də bizim Wikipedia-ya yerləşdiriblər. Mən bütün bizim xalqımızdan ağlı başında olanlardan soruşuram. Həmin illərdə əgər ermənilər hansısa millətimizin nümayəndələrini repressiya edirdilərsə, öldürürdülər, asırdılarsa, onda sual edirəm. 30-cu, 40-cı illərdə Azərbaycana, Naxçıvana rəhbərlik etmiş ermənilər nəyə görə Heydər kimlərini KGB-yə, NKVD-yə, bu kimi işlərə, demək, rəhbərlik icazə verirdi, bunlara oxutdururdular. Təhsil ala-ala həm də, baxın, bir tərəfdən güya təhsil alır, digər tərəfdən isə demək, Naxçıvanda, Daxili İşlər orqanlarında, bir də ki, KGB-də bunu işə götürürlər, ondan sonra göndərirlər Moskvada, Sankt-Peterburg, görürsünüz, iki dənə. Sankt-Peterburg, Moskva, mən deyirəm axı ki, demək, Çar Rusiyası 28-ci ildən sonra Yezdi Kürdlərini Azərbaycan torpaqlarına gətirdilər. Sonra onları filoloji fakültəyə, o vaxt yəqin filoloji fakültəsi olmayıb, pedagoji fakültəydi. Azərbaycan dil və ədəbiyyatını öyrədirdilər. Və yaxud da ki, Azərbaycan tarix fakültəsinə, Heydər Əliyev həm Azərbaycan dili ədəbiyyat fakültəsinə götürüblər. O cümlədən də deməli 57-ci ildə Azərbaycan Dövlət Universitetinin tarix fakültəsinə götürüblər bu adamı. Yəni, xüsusən bu adamı yetişdiriblər ki, Sovet İmperiyasının Azərbaycandakı bütün çirkin əməllərini bu adam Azərbaycanda, yəni Heydər gədəsi Azərbaycanda gerçəkləşdirsin. Bu adam heç bir halda Azərbaycan xalqının, Türk xalqının ulu öndəri ola bilməz. Bir daha deyirəm, Heydər Əliyev Azərbaycan, nə Azərbaycan xalqının, nə Türk xalqının heç vaxtı ulu öndəri ola bilməz. Ona görə ki, Heydər kimilərini Azərbaycan xalqına düşmən yetişdiriblər. Xüsusi düşmənçiliyinə yetişdiriblər. Əgər Heydərin ailəsini, Heydərin babasını, Heydərin nə bilim, nənəsini ermənilər öldürmüş olsaydı, heç Türk olmasın. Olsun Kürt. Görəsən bunda bir balaca bir qeyrət yox idi mi ki,
ermənilərlə düşmənçilik yaparsın. Yoxsa bu adam Naxçıvanda oturub 90-cı illərin o insanların cəhbədə qanı töküləndə, şəhid olanda bu adam ermənilərlə, fransızlarla, İranla iş birliyində olub, onlardan küllü miqdarda pul alıb, bizim torpaqlarımızın işğalına səbəb olan deməli xəyanətkar adamdır. Bir daha soruşam, bunun babasını, Əli Rızanın birinci arvadını və qardaşını bilirsiniz öldürüblər cömərtlidə. Maraqlıdır ki, Əli Rızanın arvadını, qardaşını öldürüblərsə və Əli Rızanı niyə öldürüblər? Çox maraqlıdır ki, həm də İzzətin güyə ərini, nə bilim, kimlisə öldürüblər. Yaxşı, bu İzzətlə Əli Rızanın qohum əqrabalarını öldürmüşdülərsə, bəs bunların uşağı Heydər, o cümlədən Həsən, canla başla niyə həmin ermənilərə, ruslara xidmət edirlər? Elə yavaşca Naxçıvandan keçib gedərdilər Türkiyəyə, orada həyatlarını qurmağa başlayırlar, başqaları kimi. Və yaxud da ki, bir çoxları bilirsiniz ki, həmin dövrdə türk kökənlər arazı keçərək üz tutduğu İran ərazisinə ora getdilər və ya Türkiyəyə getdilər. Bu ailə xüsusi, bir daha deyirəm, bu ailə xüsusi araşdırılmalıdır ciddi mənada. Ona görə ki, bu ailənin birinci düşməni Azərbaycan xalqıdır. O cümlədən bu ailənin yanında olan ailələr də araşdırılmalıdır. Əli Nağıyevin ailəsi, Vilayət Eyvazovun ailəsi, nə bilim, Murtuz Ələsgərovun tayfası, Ramil Subovun tayfası. Bilmək lazımdır ki, bu boşu-boşuna bunlar bizə düşmənçilik eləmir. Boşu-boşuna bu cür düşmənçilik ola bilməz. Əgər bunlar Ermənistandan qaçandılarsa, ermənilər bunlara düşmənçilik eləyiblərsə, maraqlıdır, bunların ermənilərə qarşı heç bir düşmənçiliyi yoxdur. Bunların ən pis düşmənçiliyi Bakıda vəzifələrdə oturub Azərbaycan xalqına qarşı düşmənçilik eləməkdir. Bəlkə səhv deyirəm, bəlkə yalan deyirəm. Bax, Naxçıvan tayfası. Bütün polis rəisləri Naxçıvanlar. O cümlədən daxili işlər orqanlarının bütün strukturlarda hamısı Naxçıvanlı, yəni güya Naxçıvanlı. Və ya fövqəladə hallar güya Naxçıvanlı. Və ya vergi sistemi güya Naxçıvanlıdır, yəni Naxçıvanlı elə sayılırlar da bunlar. Və yaxud Ermənistanlıdır. İndi bu adamlara ən çox düşmənçilik eləyən əsil türk olsaydılar, ermənilərdir. Bəs yaxşı, bu ermənilərin düşmənçilik elədiyi adamlar Bakıda bütün bu Azərbaycan xalqına niyə düşmənçilik eləyirlər? Heç bunu kimsə təhlil eləyib, bu barədə düşünmüsünüz, səbəbini öyrənməyə çalışmışsınız ki, biz millət olaraq, xalq olaraq bu Naxçıvan və Ermənistandan gələn bu tayfalara nə etmişik ki, bunlar bizə bu qədər düşmənçilik edirlər? Yəni, şəxsən mən, görürsünüz, bugün mənə düşmənçilik eləyən Heydər Əliyev tayfasıdır. Ermənistan və Naxçıvandan gələn yezdi kürtlərdir. Mən onlara qarşı düşmənçilik eləyirəm. Və heç vaxt onların xidmətində işləmərəm. Yəni, indi biz götürək ki, 88-ci ildə bunlara zülm elədilər, bunları öldürməyə çalışdılar, nə bilim, turbalara yığıb öldürdülər. Və bunlar qaçır gəlir Azərbaycana. Gərək bunlar Bakılısından, Lənkəranlısından, Şəkilisindən daha çox patriot olsun, daha çox ermənidən qisas almaq istəsin, daha çox erməniyə nifrət eləsin, daha çox ordu sıralarına qatılmaq, ön cəhbədə erməniyə qarşı döyüşmək bunlarda hissiyatı olsun. Siz görürsünüz bu hissiyatları. Baxaq görək, polis rəisləri Naxçıvanlılar,
Çoxarı dağdan Naxçıvanlar və ya Ermənistanlar və yaxud da ki, elə ordunu talayan Naxçıvanlı Ermənistanlar. Görək, bunların birinin uşaqları ön cəhbədə ermənilərə qarşı qisasçıl niyyətlə döyüşürlərmi? Döyüşüblərmi? Əsla. Demək, bunların düşmənçiliyi zadı yoxdur. Bunları məqsəd yönlü şəkildə Moskva, Rus dərin dövləti yığıb gətirib bu kürtləri doldurub Azərbaycana ki, ermənilər qoyun oradan möhkəmlənsin, siz də Azərbaycan at familiyasına uyğundur, filan kəsə filan kəs. Gedin tutun Azərbaycanı, minin orada türklərin boynuna, talışların boynuna, nə bilim, başqa millətlərin, avarın, nə varsa da Azərbaycanda, hamısını minin çapın, qırın, öldürün, basın döyüşə, qoy geçsinlər, qırılsınlar erməni Azərbaycan düşmənçiliyinlə. Məhv eləyin, özünüz də rəhbərlikdə oturun. Bir daha deyirəm, canında, qanında torpaqsevərlik, vətənsevərlik olan adamlar, qisas almaq hissi olan adamlar Ermənistanda yaşadığı qisasçılığı, daha doğrusu Zəngəzurda, İravanda, Göyçədə yaşadığı məhv etməni, o erməni düşmənçiliyini hiss etdirməlidir. Hiss etdirməlidir. Mən bunlarda bunu, bu hissiyatı görmürəm. Əksinə, bunlar Rusun tərəfini saxlayır, bunlar erməninin tərəfini saxlayır, Kürdün tərəfini saxlayır, PKK-lı kürdlərdən söhbət gedir. Söhbət əsl Naxçıvanlardan getmir. Əsl Naxçıvanlı yox, söhbət türklərdən getmir. Çünki bir daha deyirəm, bir qanında, canında türk və türkliyə görə öz torpağından dədəsinin, babasının qəbrini tapdalayıblar, çıxardıblar, yurdundan qovublar, siliblər, qohumlarını öldürüblər. Nə zülümlər olub. Bu adam, bu adamda qisasçılıq hissi yoxdursa, o nədir o, kimdir? Xeyr ola o, hansısa dövlətin strukturunda yüksək vəzifədə olmalı. Ona görə bu şeylərə diqqət yetirin. Naxçıvanlı və Ermənistanlı adı altında bizim millətə qarşı nəyə görə düşmənçilik edilir? Və bu Naxçıvanlı və Ermənistanlılar Ermənistanın və ya erməni yezdi kürtlərinin, erməni və yezdi kürtlərinin 100 illik soyqırımına məruz qalıblarsa, bugün nəyə görə bunlar erməniyə nifrət bəsləmir? Bakıda bizim millətimizə silah göstərir, güc göstərir. Bakıda qəhvəxanalar açırlar. Bakıda barlar açırlar, otellər açırlar. Ərəbi, kürdü, İraqdan, oradan buradan yığıb gətirirlər Azərbaycana. Qadınlarımızın, qızlarımızın satılmasında baş rolda fəaliyyət göstərirlər. Bax, bunun adı nədir? Elə bunun özü sübut eləyir ki, bu adamlar Ermənistandan qaçıb falan eləməyiblər. Bu ailələr məqsəd yönlü şəkildə Azərbaycana köçürülüblər. Və açıq deyim, indi bir çox sıravi ailələri çıxmaq şərti ilə məndə belə bir sual yaranıb. Əgər ermənilər 1915-ci illərdə, 18-ci illərdə, nə bilim, 5-ci illərdə türklər erməniləri qırmışdılarsa, soyqırımı etmişlərsə və ermənilər də bunun qisasçılığının İsasını bizdən almaqdan ötürü bizim torpaqlarımıza girib ayrıca bir mono millət
dövləti qururdularsa, onda mən düşünürəm ki, 1988-ci ilə qədər Ermənistan ərazisində nə qədər təmiz türk barınıb qala bilər. Bunun özü də bir sualdır. Yəni, bu ermənilər ya bizə qisas düşmənçiliyi eləyiblər, ya da bilmirəm, sonradan düşmənçilik eləməyiblər. Bir çoxları qalıb orada özü üçün yaşayıblar. Amma bir məsələ var ki, onları çıxmaq şərti ilə bir daha deyirəm. Adamlar olub ki, 60-cı illərdə ermənilər qıracaq deyə qaçıblar Göyçədən müxtəlif ərazilərdən. Ondan sonra 80-ci ildə geri qayıdıblar. Sonra bilirsiniz ki, 88-ci ildə yenidən soyqırım təhlükəsi ilə oradan məcbur geri qayıdıblar. Yəni, Azərbaycana yenə gəliblər. Amma kimlər ki, 20-ci ildən, 21-ci ildən ta 88-də kimi ailə olaraq orada o Fuad Ağayevin dədəsi babası kimi medallar alıb, bax bu oğraşın dədəsi babası kimi, əgər medallar alıbsa, və 1900, bax buradadır. Əgər 1988-ci ilə kimi Ermənistanda rahat şəkildə yaşayıblarsa, sonra 88-də çıxıb gəliblərsə Azərbaycana. 88-də bunların gəlmə məqsədi xalqımıza Moskvanın tapşırığı ilə, yəni növbəti Bakıdakı soyqırımların törədilməsində aktiv iştirak eləməkdən ötürü gəlib bu ailə. Heç cür ola bilməz ki, əsl azərbaycanlı, əsl türklər 88-ci ilə kimi ciddi mənada deyirəm, bunu özünüz də düşünün, təhlil eləyin. Kimsənin burada xətrinə dəyməz. Bu qədər bizə qarşı nifrət bəsləyən erməni yezid tayfası 88-ci ilə kimi azərbaycanlıların orada barınıb qalmasına imkan verə bilməz. Yəni, orada hardasa özünü saxlamağına imkan verə bilməz. Çünki tamamən bütün rəhbərlik ermənilərdən ibarət idi. Tamam orada bizə qarşı zülm eləyirdilər, etnik təmizləmə eləmişdilər. 30-cu illəri götürsək, 50-ci illəri, 60-cı illəri götürsək, nə qədər adam var isə bir çoxlarını yığıb göndərmişdilər. 88-ci ilə kimi qalma məsələsi və 88-də birdən-birə 600 min adamın gəlməsi məndə sual doğurur. Və 600 min adamın bir çoxunun bugün bütün dövlət strukturlarını tutması yenə sual doğurur ki, necə ola bilər? Və bunların erməniyə qarşı heç bir düşmənçiliyi yoxdur. Hətta həyasızcasına yenidən ermənilərlə dostluq, qardaşlıq və s. bu kimi demək, fikirlər var, niyyətlər var. Ona görə doğru düzgün ideoloji, mən bir daha deyirəm, biz ideoloji mərkəz yaradıb, düzgün propaganda aparıb, tariximizi düzgün ortaya sizlərə açıqlasaq. İnanın mənə ki, gənclərimiz də düzgün yetişəcəklər və indiki polisin, əgər ona polis demək olarsa, bizə düşmənçiliyi, hərbidə bizə düşmənçiliyi. Açıq deyirəm, şəxsən bizim hərbimiz Azərbaycan xalqına düşmən bir qurumdur. Birinci Azərbaycan gənclərini, kişilərini hərbidə məhv eləyirlər. Bir çoxunuz da Azərbaycan hərbisini keçmisiniz. Yaxşı bilirsiniz. Bu bir, məktəbin özündə təhsil vermirlər. Verdikləri təhsil, indiki təhsilə baxıram, ümumiyyətlə, Heydərin yaradıcılığı, Heydərin ulu öndərliyi, Heydərin xilaskarlığı. Kimə lazım deyil bu?
Azərbaycan tarixinə varsan, bir fuflo bir dənə tarix kitabı var. Boş bir şey, lazımsız. O cümlədən ümumi baxırsan ki, tamamen təhsildə gənclərimizi manqurtlaşdırırlar. Heç bir çoxları əskərliyə də gedə bilmir. Ona görə ki, İrandan gətirilən müxtəlif demək, narkotik maddələr vasitəsilə bizim millətimizi qırırlar. Daha bir də 10 milyonluq xalqın 100 ildə, indi güya 10 milyon 100 ildə nə qədər repressiya eləməlidirlər ki, biz aylaq. Bayaq deyil bir dən erməni yazır ki, ay türklər siz qoyunsuz. Ara getdi Ay ananızı deyir belə, nə türk qoyun millətsiz. Düz deyir. Qoyunuq biz. Biz qoyun millətik. Ona görə ki, biz torpağımızda bu qandon ermənilərin gəlib dövlət qurmasına şərait yaratmışıq. Biz əgər qoyun olmasaydıq, biz nəyə görə ayrı-ayrı bölünmüşdük? Məmmədəmin kimiydi ki, Məmmədəmin Azərbaycanı bölürdü? Azərbaycanın şimalını cənubuna qarşı qoyurdu. Nə bilim, Azərbaycanı Türkiyəyə qarşı ayrıca bir, balaca bir dövlət qururdu. Əlbəttə biz qoyunuq. Kim idi ki, Məmmədəmin və onun ətrafında olanlar ermənilərə bizim torpaqlarımızda yer ayırırdı? Hə? Düz deyir o erməni. Məmmədəmin kim idi ki, parlamentdə daşnaq sütuna yer verirdi? Tərifləyirsiniz də, bir baxın, bir araşdırın da əsrin əvvəllərinə və o Məmmədəmin kim idi ki, Stalin onu Bakıdan qoyub yanına həbsdən çıxardıb aparıb Moskvada öz kabinetinin yanında, öz iş yerinin yanında mətbuatda yüksək vəzifə verirdi. Nəyə görə verirdi? Nə üçün? Nəyə görə o birisilərin, o Hacinskilərin uşaqları, o cumhuriyyətçilərin uşaqları bu günləri Sovet dövründə hamısı yüksək vəzifələrə qoyuldu. Əgər bunlar cumhuriyyətçi idilərsə, müstəqil cumhuriyyət istəyirdilərsə və bu Hacinskilərin uşaqları niyə bu günləri Azərbaycanda ən hörmətli adamlardı Sovetlərə xidmət edənlər? Yəni, bir daha deyirəm, belə axmaq bir bizə tarix soxuşdurublar son 100 ildə. Ciddi mənada biz yenidən özümüzü sorğulamalıyıq, araşdırmalıyıq, baxmalıyıq ki, erməni nədir, niyə formalaşdırılıb, kim formalaşdırıb, kimlərin burada əli var, kim kimin tayfasındandır, hardan gəlib kim, nə üçün Rusa xidmət eləyiblər, niyə Türkiyə nifrət eləyiblər, niyə parlamentində sənin Almandan müxtəlif belə deyək, yadəlilərdən parlament qurulub, kim bunu tələb eləyib? Azərbaycan böyük bir səhvə yol verib. O cümlədən türk xalq. Bütün Qafqazın İrəvandan tutmuş, Bakı, hamısı türklər idi. Bu türklər silahlanıb ya qoşulardı Qacar dövlətinə, ya qoşulardı türk dövlətinə. Rahat şəkildə də sonra Stalin Mikoyanla birləşib Batumdan, Tiflisdən, Borçalıdan, İrəvandan, Zəngəzurdan, Naxçıvandan, Zəngilandan və digər bizim ərazilərimizdən türkləri yığıb, aparıb Sibirin çöllərinə, o cümlədən Qazaxıstanın çöllərinə tökməzlər. Yığıb, aparıb türkləri Hitler Almaniyasına qarşı döyüşdürüb qırmazdılar. Bax, budur, reallıq budur. Tarixi bilməmək gətirib, indi bizim, nə olsun dilimiz qalıbdır.
dilde danışırsan, ha, Türk dilinde danışırsan, Türk bayrağı var, Türk dilidir. Həyasız Yezdi kürtləri mənim dilimdə danışır, mənim dövlətçiliyimi qəsb edib, mənim təbii sərvətlərimi talayır, mənim tariximi o yazır, mənim filologiyamı, dilimi o formalaşdırır. Görsədə hamısı professorlar falan, hamısı bunlardır. Və mən də deyirəm ki, gör, mənim dövlətim var. Dövlətimiz adımız yoxdur. Bu dövlət əməlli başlı xalqımızı, millətimizi, azərbaycanlıları, türkləri xüsusən məhv etməkdən ötürü yaradılıb. Bugün dünyada ən əxlaqsız ölkələrdən birinə çevrilib, ən korrupsiyoner bilirsiniz, ən lazımsız, insanlıq düşməni bir formada hökumət qurulub, dövlət qurulub, struktur qurulub. Bunu başa düşmək üçün bir daha deyirəm, son 100 ili diqqətlə Azərbaycan gəncləri araşdırmalıdır. Biraz da araşdırmaqdan ötürü məntiq lazımdır. Ona görə ki, məntiq olmasa yazılan yazılarda nəyin doğru, nəyin yanlış olduğunu anlaya bilməyəsiniz. Məsələn, mən baxıram tarix yazılıb orada filan filan belə. Onu səndə bir balaca baza olmasa, məntiqin işləməsə, sən onu başa düşməyəsən. Deyir ki, əşi, Zəngəzurdan, İrəvandan 88-də azərbaycanlıları qovdular. Birincisi, bir daha deyirəm, orada azərbaycanlı məfhumu olmamalıdır. Konkret, kimləri qovdular? Türkü qovdular, Kürdü qovdular, nə millətini qovdular? Bu müəyyənləşməlidir. Neçə min qovublar? Əgər kürddürsə, niyə Azərbaycana gəlib? Çünki o kürdlər gəlmişdi İraq ərazisində. Qayıtmalıydı ora. Bunun Bakıda nə işi vardı? Yox, türkdürsə, 88-ci ilə kimi bu nətər Ermənistanda sağ-salamat qalıb. Bunu da sorğulamaq lazım. Lap deyək ki, lap türk gəldi. Ha, gəlib nə tər olur? Hakimiyyəti necə qəsb eləyə bilər bu? Yaxşı, lap deyək, hakimiyyəti də tutdular. Bəs bu millətə niyə düşmənsiz edirlər? Millətimizin niyə təbii sərvətlərini, nəyi var, nəyi yox, hamısını alıb götürüb, Millətin özünü də sömürüb son qəpiyinə kimi tibb ilə məhv eləyirlər, qida ilə məhv eləyirlər, polis sistemi ilə məhv eləyirlər, hərbi sistemi ilə məhv eləyirlər. Hansını deyək ki, hansı düzgün işləyir ki? Nə qədər həyasız bir tayfadır ki, bütün strukturları tutublar, Bizə də bir düşmənçilik eləyirlər, bizi də bir ölkədən xoşunuz gəlmir, basın bayraq, basın gedin. Ağzı qara əyri gədələr, yezdi kürtləri, tayfa kimi, köpək sürüsü kimi bütün bizim demək dövlət strukturlarını tutublar. Bax, bunu niyə belə görsünüz, mən bir balaca tarixim bilirəm deyə, bunların bizə etdiklərini bilirəm deyə nifrət yaranır. Ki, sən kimsən axı, sən məndən nə üstünlüyün var, sən məndən qat-qat aşağılıq, sən ümumiyyətlə tarixdə nə dövlətçilik anlayışın, nə belə mədəniyyətin, nə şəxsi mədəniyyətin, nə tarixi, nə heç nəyin yoxdur. Yoxluğu da göstərirsən sən, ay Vasif Talıbov, ay Bəylər Əyibov, ay onun ətrafı, eşşək ki, eşşəksiz, eşşəksiz, təmiz eşşəksiz. Heç nəyiniz yoxdur, həşərat kimisiniz. Girdiyiniz yeri dağıdıb, poxlayıb, məhv eləyib, oğrayıb, talayıb, çırpıb, yox eləyirsiniz. Mən sizə nə deyim, sizin tarixiniz hardan oldu? Yəni, bu cür özünü vəhşi kimi aparan adamlara asosial deyirlər. Bu asosiallara topluma zərərli bir tayfalar, bunlar
Heç vaxtı dövləti idarəsini bunlara vermək olmaz. Dövlətin başında duran İlyuşa məmur qadını, arvadı, qızı qoymayıb. Kimdən xoşu gəlir, basır aparır, qayırır. Belə prezident olar. Belə, nə bilim, fəvqalada hallar naziridir. Yığıb başına arvadı qəhbələri. Fövqalada da işleyen, çalışan ne kadar kadın kız varsa hamısının seks videosunu çekirler. Belə ölkə idarə eləmək olur. Gömrük onun kimi, vergilər onun kimi, müxtəlif strukturlarımız onun kimi, hərbidə də kadın tapa bilmirlər. Gənc 18-19 yaşında uşaqları orada körlüyürlər. Siz buna dövlət deyirsiniz. Siz buna millət bir, nə bilim, struktur deyirsiniz, burada nə hakimiyyət, buna hakimiyyət deyirsiniz. Serji Qriqoryan deyir ki, tərtər işini biz eləməmiş. Düzdür, siz eləməmişsiniz, Serjik. Amma sizin qohumlarınız edib də. Siz eləməmişsiniz, sizin yezli qohumlarınız eləyib. Yəni, nə fərqi var ki, ay Serjik. Siz eləməmişsiniz, sizin qohumlarınız eləyib. Bəs maraqlıdır, bu Arzuman hardadır? Hara yoxa çıxdı bu Arzuman ki? Nəyə görə bu ermənini bloklamır? Yəni, belə moderatorluq olmaz. Eləsə yazmaz da, hardan eləyib, eləməyib. Nəysə. Valla uşaqlarınıza düzgün başa salın. Deyin ki, Ermənistandan, Naxçıvandan qaçanlar güya. Bakıda sizə düşmənçilik eləməli deyirlər. Əgər sizə düşmənçilik eləyirlərsə, onlar qaçmayıblar. Onları Moskvadan xüsusi təlimatla Azərbaycana göndəriblər. Ona görə də onlar bütün strukturları tutublar, hər yerə doluşublar. Birinci nifrət elədikləri Azərbaycan xalqıdır. Azərbaycan xalqıdır. Birinci nifrət elədikləri Azərbaycan xalqıdır. Və axır əvvəl bu filmin, belə deyək, bunların etdikləri bu terror filminin sonu gələcək, o sondakı çox uzaqda deyil. Mütləq kim vura, kim yıxıla, amma o vuruşmada, toqquşmada, qütblərin toqquşması deyək, nə bilim, kimlərin toqquşması deyək, axır əvvəl müharibə düşəcək, savaş düşəcək. Bu dəfəki savaş da mən düşünürəm ki, daha əvvəlki savaşlardan olmayacaq. Bu dəfə ağlı başında olan millət əlinə silah keçən kimi nə qədər bu Yezid tayfasının Azərbaycanda millətimizə zülm eləyən demək nümayəndələr varsa hamısını qəbərtməlidir. Görürsünüz o Xankəndində polis işçisi anasını bacısını təhqir eləyən polis rəisinin ağzına necə verdi orada güllələdi öldürdü. Görürsünüz, polisdə belə, yəni qanında bir balaca qeyrət varsa, bir azərbaycançılıq varsa, mütləq onun əlinə silah keçən kimi bu yezdi kürtlərini öldürəcək. Bunlar yaxşı bilirlər. Ona görə bunlar hansısa müharibənin uzun ömürlü olmasını istəmirlər. Bizim millətimizin əlinə silah keçsə, mən düşünürəm ki, hələ də indiyə kimi kifayət qədər millətin içində qeyrətli qardaşlarımız var. Amma onlara hər birinə deyirəm ki, çalışın, torpedo olmayın, özünüzü qoruyun. O gün çünki qoruyun, biz polis rəislərindən qisas alacaq, biz alacaq Əli Nağıyevdən, vilayətdən, bu kimi gədə-güdələrdən, gezdi kürtlərindən biz qisas alacaq. Bizim birinci hədəfimiz bunlardır. Biz
hakimiyyətimizi milliləşdirsək, bax bu ermənilər var ha, özünə erməni deyən tayfa. Heç bir vaxtı bunlar bizə qarşı hər hansı bir müqavimət göstərə bilməzdir. Biz hakimiyyətimizi quran kimi, mən 100% deyirəm ki, regionda bir dənə erməni qalmayacaq, hamısı qaçıb gedəcək. Nəinki erməni, Siyezdi Kürdü də qalmayacaq. Davana tüpürüb qaçacaqlar. O mənim xatirimdədir. Demək, Kərkükə avtomobillərlə, əlində avtomatlarla soxulmuşdular bu 2 il bundan əvvəl, 2 il yoxsa 3 il bundan əvvəl. Kərkükü tutmuşdular ki, Kərkük Kürdlərindir. Elə balaca türkmənlər ayağa qalxan kimi davana tüpürdülər, bayraqlarını da götürdülər, qaçdılar. Bunların xisləti budur. Qorxaqlıq, hiləgərlik, xəyanət, satqınçılıq, həşərat kimi belə deyək, ya Amerikaya köpəkli eləsinlər, ya nə bilim Rusiyaya köpəkli eləsinlər. Onun bunun tulası olsun. Saxta rola girərək bizim dilimizdə danışaraq, bizim güya bizdən biri kimi çıxış eləyərək, maskalanaraq ancaq fəaliyyət göstərsinlər. Kişi kimi, bax, kişilikləri varsa açıq-açıqlar desinlər ki, biz Kürdük, Yezidik. Biz Azərbaycanı tutmuşuq, yaxşı eləmişik. Kişilikləri varsa çıxsınlar desinlər. Özlərini özləri kimi təqdim eləsinlər. Baxım görüm, onlar hakimiyyətdə nə qədər qala biləcəklər. Ay biz Azərbaycanlıyıq, Türkiyik, Türk qardaşımızdır, Turan quracıyıq, qəhbə-qəhbə söhbətlər. Özlərinə belə cındır kimi götə girənlik, nə bilim Azərbaycanlıyıq, 50 dənə Azərbaycanın medallarını taxıblar sinələrinə. Sən, ay bəylər, sən Azərbaycana nə xidmət eləmsən, çap qal. Sənin qardaşın o Rafiq Azərbaycana nə xidmət eləyib ki, doldurmuşam 30 dənə medalları yaxanıza. Kimsiz, hə siz? Nə xidmətiniz olub? Bax, mən sizdən soruşuram. Götürün, qoyun ortaya görə, siz neynəmişsiniz Azərbaycansı? O qədər medalı niyə almışsınız? Heç hansısa Azərbaycanlı qəhrəmanı o qədər medalı yoxdur. Hansı xidmətlərə görə? Ay, bəylər. Ada bax, ay, bəylər. Bəy sözünün sizə nə aidiyyatı var? Siz deyirsiniz, bizim dilimiz Kürt dilidir. Bizim bayrağımız Kürdistan bayrağı. Ada baxçıdan bəylər. Bəy adının sənə nə aidiyyatı var? Və ya xan adının sənə nə aidiyyatı var? Və öz adınızı qoyun da, özünüzün əsl adınız varsa, onları qoyun. Açıq savaş aparın. Kişi kimi aparın. Deyin, biz mərdik, biz kişiyik. Biz belə açıq savaş aparırıq. Da bizim türk o belə deyək, qurt cildinə girib, qurt cildinə girmiş çaqqallar. Özünü nə sən olsan göstər. Deyən ki, biz buyuq, Kürdük biz. Biz Kürdistanı qururuq, biz filandı, qəsb eləmişik Azərbaycan. Bunu deyin. Onsuz da desəz də deməsəz də, biz sizi yavaş-yavaş gündəmə gətirib, sizi Azərbaycanla it balası kimi yığıb, sürüyüb, rədd eləyəcək. Music TV və ya Music TV deyək, sual cavabıma deyir, sualıma cavab vermədin, Azəri Freedom kanalına inanırsan. Mən Azəri Freedom kanalına niyə inanmalıyam? Ay, qardaş, adını da bilmirəm. Bir kanalın adı ki, yarısı Azərdir, yarısı Freedomdur, yarısı İngilizcədir, yarısı nə bilim, nə dilindədir. Bir kanal ki, Xamneyyə xidmət eləyir, bir kanal ki, Putinə xidmət eləyir, bir kanal ki, Türk düşmənçiliyi eləyir, açıq-açıqar. Sən o qurban çaqqalına bax ki, birbaşa İranın, Rusiyanın tulasıdır.
O adamların açık aşikar bizim düşmənimizdir. Siz bugünkü onun verilişinin başlığına bakın. Yazıb ki, mən başlığı gördüm 2-3 gün bundan əvvəl. Deyəsən kiməsə də atmışam burada bir dəqiqə. Başlığa bakın, ne dəhşətdir. Yazıb ki, yani bu adamlar ne kadar hayasızdılar. Kurban Məmmədov yazıb ki, 31.3.24 bugün talışları ve hamını yardım marafonuna dəvət edir. Başa düşmədim. Yani bu ne demekdir? Yani bugün talışları ve hamını yardım marafonuna dəvət edir. Yani Rusya'da yaşayan bizim kardeşlerimiz eğer hakikaten de Azerbaycan devletçiliğine xidmət edirlərsə, Azerbaycan devletçiliğini dəstəkləyirlərsə, Azerbaycanın büyük bir devlete çevrilmesini isteyendilerse, bu kurbana hiç vaxtı yardım etmez. Görünen budur ki, kurban bu talış ifadesini burada işledende, ben düşünürüm ki, kimlerse xüsusən talış adından kurbana külli miqdarda yardım edir. Talış adından İran'a xidmət edənlər kurbanla İran'ın xüsusi, yani dolay yoldan Rusya'dan işbirliğindədirlər. Bu cür pullar güya yardım adıyla kurbana gedir, Kurban Məmmədova. Bu yaxşı şey değil. Özünə talış deyən adamlar Kurban Məmmədova yardım edirsə, onu elmin sahibinin aqibəti gözləyir. Bunu bilsin. Elmin sahibi necə Kurban Məmmədov o cümlədən elə Seyran Rəfiyev, Fikrət Hüseynov, Qənimət Saidov torbasını tikdilər. Qızılteş'te Ukrayna'dan İlham Əliyevə hədiyyə etdilər. Hemen ağlı başında talışın Kurban Məmmədova 1 dollar da yardım etməyini, edəcəyini düşünmür. Ama görünen odur ki, Kurban Məmmədov, Hüseyin belə geldi, Həsən belə getdi. Ne bileyim, müsəlmançılıq belə getdi. Mossad, bu günləri Mossad'dan danışır. Oturubdu da London'da Mossad'ı quran, o Mossad'ı kim qurub? Elə o Britanya, İngilizler qurublar. Mossad'la MI6, yani MI6 veya MI6 eynidir. Gürgen Məmmədov London'da oturup Mossad'dan danışır. Çok böyle yani gülmelidir ve talışları yardım etmeye çağrış ediyor. Güya ki bunun 10 bin manata ihtiyacı var. Yani 10 bin. Özde Azerbaycan albalı kart koyup Azerbaycan kartları, DTK'nın nezaretinde olan kartlar, Rusya'daki talışları bir balık kimi təliyə salır. Yani Azerbaycan DTK'sını siyahısına təliyə salır. Ben bunun kadar hayasız bir, şerefsiz adam görmem. Ona göre siyaseti bilmeyen adamların siyasette işi yok. Çalışın siyaseti bilin, ondan sonra siyasete koşun. Talışı olsun, tatı olsun, ləzgisi, avarı, türkü fərq etməz. Siyaseti bilmirsinizsə, siyasette peşka olmayın, piyada olmayın. Nə İran'ın elinde, nə ne bileyim Rusya'nın elinde, nə Ukrayna'nın elinde. Heç bir, bizim özümüzün dövlətçiliyimizden ötürü, əgər biz qurban veririksə, öz milletimiz öz dövlətçiliyimizden ötürü veririk. Biz nə İran'a qurban verməli deyilik, nə Rusya'ya, nə bileyim Ukrayna'ya, nə Amerikasına, nə Britanyasına, nə bileyim başka dövlətlərə söhbət fərq etməz hansı olur olsun.
Ölkəmizdə çox dəhşətli proseslər var da. Yəni bir dənə biz bu 30 ilin fahişələrindən bunlar itib ölüb cəhənnəm olub getsəydilər ya vəlfələdən və ya zəlzələdən. Ondan sonra biz xilas olardıq. Mən bir daha deyirəm. Sizlərə saxta qəhrəmanlar soxuşdururlar. Saxta ulu öndərlər soxuşdururlar. Ulu öndər, bir də ki, burdan istəyirəm ki, bizim millətimizə o mollaların göstərdiyi deyirlər ki, türklər Qafqaza gəliblər 11-ci əsrdə. İndi mən sizə bir dənə demək dövlət göstərəcəm. Hər kəs bunu yaxşı bilsin. Hələ bu Göktürk dövləti 5-ci əsrdə olub. 5-6-cı əsr Göktürk dövlətinin ərazilərini göstərirəm sizə. Əzizən vətəndaş. Sizə deyəndə ki, türklər Qafqaza Türklər Qafqaza 12-ci, 11-ci əsrdə gəliblər. Bax, sizə göstərirəm burada Göktürk dövlətini. Bir dəqiqə, burada diqqətlə baxın. Bax, Göktürk dövlətinə baxın. Görün, hardadır. Neçənci əsrdir? 6-cı əsr, yəni 551-603. İndi baxa görə ərazisinə baxaq, ay millət. Baxın ərazisinə. Görürsünüz, haralardır. Azərbaycanı görə bilirsiniz burada. O cümlədən bu tərəfdə Bizansı da görsəniz. Elə o Bizansla Göktürkün ittifaqı o cümlədən Sasani ilə Göktürkün ittifaqını, yəni kimsə deyə bilməz, Göktürk, türklər köçəri millətdir, türklər bura gəlmədi. Bax, mən sizə sadəcə bunu misal olaraq göstərdim. Xəzər və Xəzər ətrafını, şimalını, cənubunu, şərqini, qərbini, Aralıq dənizi ətrafını. Görün, nə boyda ərazidir, hardan hara. Demək, Qaraçı erməni tayfası deyir ki, dənizdən dənizə, burada o okeandan okeana deyil bu dövlətin ərazisi. Özdəki tarixinə baxırıq biz 551-ci, yəni 6-cı əsr. Lazım olsa bundan da geriyə göstərərəm. Ona görə çalışın, əlsən vətənlər, mollaların Mollaların təbliğatına uymayın. Saxta təbliğatlara uymayın. Torpaqlarımıza sahib çıxmaq lazımdır. Dövlətimizə sahib çıxmaq lazımdır. Yezidə, nə bilim, Fars tulasına, Rus tulasına imkan vermək olmaz ki, bizim böyük keçmişimiz var, tariximiz var. Bizim nə ulu öndərimiz nə Heydər deyil, nə ulu öndərimiz Əbülfəz Elçibəy deyil. Nə ulu öndərimiz Məhəmməd Əmin Rəsulzadə deyil. Bizim ulu öndərlərimiz deyirsinizsə, bax, mən sizə bir dənə Xəzər imperiyasını göstərəcəm. Və yaxud Xəzər imperiyasını, və yaxud elə Göktürk imperiyasını da göstərəm. Baxın, Xəzər ikinci bir imperiyamızı göstərirəm sizə. İkinci bir imperiyamızı göstərirəm sizə, əlsən vətənlər. Deyirlər ki, türklər Səlcuqlardan götürür. Ala, ikinci imperiyamız. Yenə də görürsünüz, bütün həmin ərazilər, Xəzər xaqanlığı, yenə Azərbaycan Xəzər xaqanlığının ərazisindədir. 650-969. 650-969. Yəni, ondan əvvəlki bu 551-603 Bu da ki 650-dən 9, yəni daima burada bizim imperiyalarımız olur. İndi gəl buradakı adlara baxaq. Ada baxın, Ton Yabğu Xaqan,
Sonra Bulan Xaqan, Obadiyyə Zəkəriyyə. Bu Obadiyyə Zəkəriyyə artıq deməli Xaqan ailəsinin rəsmi olaraq Yahudiliyi qəbul etdikdən sonra adlardır. Aron, Benyamin, David. Eləcə də İslamı qəbul etdikdən sonra müəyyən adlar var. Buna baxın. Yəni, siz necə deyə bilərlər ki, Azərbaycan torpaqları türk torpaqları deyil. Çox həyasızcasına belə konkret olaraq ölkəmizdə təbliğatlar aparılır. Çox biabırçı bir təbliğatlardır. Bunların hamısını biz ifşa eləməliyik. Buna imkan yaratmaq olmaz. Hələ sizə göstərəcəm, eradan əvvəl də göstərəcəm hansı dövlətlərimiz olub və hansı xaqanlarımız olub. Göstərdim, dedim, ya bu xaqanı göstərdim. Sonra göktürklərin demək Ərbars xaqan olub, Ərbars adı, Ulan xaqan olub, nə bilim. Sonra burada kimlər var? Demək, Bumin, Qara, Muğan. Deyirlər ki, Muğan, Azərbaycanda birisi Muğan ərazisi var. Göktürk dövlətinin 553-572 illərdəki rəhbəri, özür burada Muğan Xaqan. Adına baxın, Muğan Xaqan. Azərbaycanda Muğan ərazisi var. Mil Muğan. Amma kimsə onu demir ki, o Muğan adı hardan gəlib ora, nə vaxt gəlib. Muğan adı ən az Azərbaycanda 1500 ildir ki var. Ən az 1500 ildir ki var. Bəs nətər deyə bilərsiniz ki, bu Azərbaycan türk yurdu deyil, türklərin yurdu deyil, türklər nə bilim bura gəlmədi, plandı, bəş məkandı. Çox həyasızcasına və belə Umin Qağan həyasızcasına konkret olaraq belə təbliğatlar gedir Azərbaycan ərazisində, xüsusən də dindarlar arasında, bilirsiniz də dindar dediyimiz namaz qılır, oruç tutur, bu da oldu dindar. Bu dırnaq arası götü çöplü mollalar Azərbaycan adında dövlət olmayıb, türklərin burada yoxdur, bura İran ərazisidir, bura nə bilim nə ərazisidir, farslar qədim millətdir, belə-belə axmaq-axmaq. Təbliğatlar aparılır. Hələ 960-ı, 500-ü göstərdim. 500-dən də əvvəli göstərə bilərəm. Eradan da əvvəl göstərə bilərəm. Heç bir problem yoxdur. Mən Azərbaycanın əleyhinə çıxış eləyən, istənilən İran pərəz, nə bilim, erməni pərəz, rus pərəz, istənilən adamı dəvət eləyəm, gəlsin mənlə tarixdən danışaq. Baxa görə onlar hansı tarix qoyacaqlar ortaya? Bəli, Muğan Aran zonasındadır. Muğan ayrıca bir zonadır. Mil, Muğan, düzü, Muğan düzü. Bizim o qədər tarixdə sərkərdələrimiz var ki, biz nəyə görə dünənləri KQB-yə xidmət edən adamları ulu öndər seçirik? Kökünü araşdırırsan, problemli çıxan adamları biz ulu öndər nəyə görə? Mən başa düşə bilmirəm. Hər birinizdən soruşuram. Burada müxtəlif, belə deyək, həmin adamların fanatları da var. O adamlar bizə ulu öndər ola bilməz ki.
Bizim tariximiz olmasa, biz de Yezdi Kürdleri kimi tariximiz olmasa, biz de Heydər'i Ulu Önder götürerdik. Çünkü Heydər Yezdi Kürdleri için en belə deyə pik nöqtədir. O da belli değil ha, Yezdi Kürdüdür yoksa ne, hansı kandan karışık yaranma bir şeydi. Biz deyə bilmərik, Məhəmməd Əmin bizim ulu öndərimizdir, nə bilim, filan kəs bizim. Məhəmməd Əminin cəmi cümlətanı 23 aylık hökmranlığı var, 23 ay. Mən Əmir Teymuru, mən nə bilim, Çingiz Xanı, mən Xəzər imperatorlarını, mən Barsiya imperatorlarını, imperatorları qoyub deyə bilmərəm, mənim ulu öndərim filan kəs. Mən ona baxıb nə örnek götürəcəm? Heç bir örnek götürə bilmərəm. Bilirsiniz, Azərbaycanda Əmevilər dövründən Ərəblərə karşı indiki İran ərazisi, Türkistan bu tərəf bizim ərazilərimiz. Əmevilərin işğalçılığına karşı Azərbaycanda, yəni bu regionumuzda elə 7-ci, 8-ci əsrlərdən müqavimət hərəkatı yaradılıb. Müqavimət olub. Abbasilər də türklərlə müttəfiq olublar. Türklərlə müttəfiq olublar. Və Əmevilərə qarşı türklərdən istifadə ediblər. O cümlədən Abbasilər hakimiyyətə gələndən sonra yenə onlar da ərəb xislətiylə işğalçılıq siyasətinə başlayıblar. Sonra bilirsiniz ki, Hülakü xan, Çingiz xanın nəvəsi Hülakü, xəlifəyə məktub yazır. Xəlifə məktubun cavabında onu təhqir eləyir. Və Hülakü da öz ordusu ilə gəlib Bağdatda xəlifənin də üstündən keçir, onun ordusunun da üstündən tamamen yandırıb, yıxır, sürüyür. Hülakidən öncə Çingiz Xan eləyir bunlar. Onlarda qisasçılıq hissi olur. Ərəb kimdir ki, gəlib mənim torpaqlarımda millətimi qırsın? Baxa, qisasçılıq odur. Bayaq dedimi, Ermənistandan ermənilər zülm eləyibsə, qaçıb gəlibsə, bizim millətə qarşı yox, Erməniyə qarşı düşmənçilik eləməlidir. Çingiz Xan Ərəblərin Türkistanda törətdiyi qətliamları unutmur və Ərəbləri cəzalandırır. Ondan sonra Hülakü cəzalandırır. Ondan sonra Əmir Teymur cəzalandırır. Hələ mən başqalarını demirəm. Və ondan sonra da Səlcuqlar, Osmanlı, Səfəvi, Afşar, nə bilim, Elxanilər, bunlar da tamamen bölgəni, hətta Misirə kimi, Ərəbistana kimi bütün əraziləri tuturlar, oralara da nəzarət edirlər. Yəni, Ərəb bizə qalb, Ərəb Türk millətinə rəhbər ola bilməz. O cümlədən hər hansısa bir özünə Fars deyən, Hindli Türk millətinə rəhbər ola bilməz, olmayıb da tarix. İndi hansısa bir Yezid tayfası, Qaraçı bir tayfa, gəlib Türk millətinə rəhbər olmağa çalışır. Rəhbərliyi de budur da, ölkəni talan eləmək, dağıtmaq, gah Putinin qucağına oturmaq, gah nə bilim, Xamneyinin qucağına oturmaq, gah oranın buranın. Yəni, biz bunu qəbul eləmirik. Qəbul eləmirik, həzm də eləmirik. Biz regionda öz dövlətçiliyimizi, milli dövlətçiliyimizi quracağıq.
Xırda xuruş adamlardan bizə ulu öndər olmaz. Bir daha deyirəm, tarixi müəmmalar olan nə bilim, bizim söylə şişirdiblər ki, axı şişirtmək lazım deyil. Ulu öndərimiz filan kəsdi. Heydərə qarşı qoyublar kimi. Heydər kimdir ki ona qarşı da hansısa? Mən Heydərə qarşı, ümumiyyətlə Heydəri mən, Heydər kimdir? Heydər bir qıqıbəni bir killerdir. Hansısa bir killerə qarşı ulu öndərlər düzəldiblər. Hər il gedirlər heykəlinə. Heç olmasa elə adamın heykəlinin qabağına gedin ki, onun bir keçmişi, bir sərkərdəliyi olsun, bir belə rəhbərliyi olsun, bir düzgün. Araşdırırsan, qardaş, bizə də deyirsiniz Məhəmməd əmin. Araşdırırıq, görürük ki, bu adamın xalqımıza qarşı heç bir belə xeyri falan da olmayıb. Əslinə, əksinə, fransızların gözü qabağında, Ermənistanın bizim torpaqlarımız. Elə bu Ermənistan yaradılırdı, indiki Türkiyə torpaqlarında yaradaydılar. Allahın fransızları da deyir ki, İravanda, Zəngəzurda erməni olmayıb. Orada olmayıblar. Onlar o tərəfdə olublar. Yəni, hansı ərazidə? Türkiyənin cənub-şərq istiqamətində, yəni cənubda, İraq ərazisində, o Suriya, İraq, o zona var. Orada qurmurlar. Məhəmməd əmin və ətrafındakılar deyir ki, gəlsin ermənilərə biz İravanı paytaxt verək. Gəlsin bizim torpaqlarımızda erməni dövləti qursun. Məhəmməd əmin və ətrafındakılar Batumdan türklər bizim millətimiz Azərbaycan Cumhuriyyətinə Tiflis Azərbaycan Cumhuriyyətinə Borçalı Azərbaycan Cumhuriyyətinə qoşulmaq istəyir. Dərbənd, İravan, Zəngəzur. Bunlar bunu qəbul eləmir. Niyə? Seçilməklə deyildi. Biz qəbul eləyində və sən Gürcüstan qurursan sonra Stalin gəlir Mikayanla oradakı türklərin hamısını qırır, çapır, gedir Yunanistandan Yunanları, Sıvanları, nə bilim kimləri yığır, gətirir, doldurur ora. Belə şey olar, belə ulu öndər olur, belə qəhrəman olur. Cumhuriyyətçi babamız, kimdir? Fətəli xan Xoyski. Araşdırırsan Fətəli xan Xoyski, bu kimdir? Fətəli Şah Qacara xəyanət eləmiş, Dümbüllü, Xoy Dümbüllü tayfası, aşirəti, Cəfərqulu, Quldur, 20 min ordusu ilə güya üsyan, eşidir ki, Cəfərqulu, eşidir ki, Fətəli Şah Qacar gəlir, dabana tüpürür, qaçır şeyə, Çar Rusiyasına, İravana sığınır, İravanda Osmanlıya qarşı döyüşür, oradan gətirir, bütün tayfası yığılır Şəkiyə. Bugün Şəkidəki o nə qədər maşennik, nə qədər dələduz, quldur varsa, hamısı o Cəfərqulunun tayfasındandır. Cəfərqulunun nəvəsi Fətəli olur Türk, Azərbaycan Türk Cumhuriyyətinin nə bilim nəyi. Cəfərqulunun nəvəsi Fətəli birbaşa Rus imperiyasına xidmət edən adamdır. Nətər ola bilər ki, Cumhuriyyətin hökumətini Cəfərqulunun nəvəsi Fətəli xan Xoyski. O Xoyski familiyasını da onlara bilirsiniz kim verir? Sisyanov. Sizcə Fətəli xan Xoyskidən Azərbaycan xalqına qəhrəman ola bilərdi. Həmin o Fətəli xan Xoyski hökuməti qurur. Gətirir ora erməniləri, daşnaqları, nə bilim, gürcüləri, itləri, qurtları yığır ora parlamentə. Bu da oldu güya ki, müstəqil Azərbaycan. Sonra da 23 aydan sonra təhvil verirlər Azərbaycanı, demək, bolşeviklərə, Sovet imperiyasına. Ona görə, əzizən vətənlər, bu şeyləri tariximizi düzgün bilmək lazım. Bizə saxta qəhrəmanlar düzəltmək lazım deyil. Abbasqulunu
Elə film çəkiblər Abbasqulu Ağa Bakıxanova. Kimdir bu Abbasqulu? Birbaşa Azərbaycan xalqının düşmənidir. Abbasqulunu kişi kimi, qəhrəman kimi çəkiblər. Qurd Cəbrayılı quldur kimi çəkiblər. Çox təəssüf ki, reallığımız başqadır. Reallığımızı, tariximizi düzgün öyrənməliyik ki, bugün biz manqurt olmayaq. Biz o türklər demiş, pusulasını itirmiş gəmiyə bənzəyirik. Biz itirmişik, qibləmizi itirmişik biz. İdeologiyamız yoxdur ortalıqda. Bizə nağıl danışırlar, yapışdırır bir bəziləri. Bilmirik kimin fotosunu yapışdırır, kimə xidmət edir, kimdir bunun qəhrəmanı. Elə adamları qoyun ki, qəhrəman. Ondan ideal düzəltmək olsun, ideologiya düzəltmək olsun. Şadlinski, bəli, Şadlinski görsən, amma Şadlinskidir, kürddür, amma şad sözü bizə aiddir. Şad sözü bizə aiddir. Çünki bilirsən, yoxdur da, bunların tarixi yoxdur. Adları ya ərəb adıdır, ya türk adıdır. Tarix yoxdur. Azərsel Baxsel deyir ki, Qabilin generalı deyib ki, ayın 4-nə kimi müharibə başlayır. Qabilin generalı olmaz, Aytənin generalı olar. Çünki Qabilin generalı olmayıb, Aytənin generalına yaxşı münasibətləri olur. Ona inanıram ki, Aytənin generalları çox şey deyə bilər. İnanın da, yəni, baxın, gözləyək də ayın 4-nə nə qədər vaxt qalıb ki. Qabil deyirsə, bilirsiniz də o Yevlax qaraçılarında həm də fala baxmaq qabiliyyəti var. Onlar çox yaxşı fala baxırlar. Bakının küçələrində xatirimizdədir. Mən Kubinkada yaşayanda, demək, sirkin yanında, Bakı o sirkinin yanında, Göy Məcidin ətrafında orada həmin qaraçılar toplaşmışlar Poxlu Dərə deyilən yerdə. Orada dilənçilik eləyirdilər. Demək, adi vaxtlarda fala baxırdılar, qapılara gəlir, göyə fala baxırlar. Məhərrəmlikdə də məscidin qabağında göyə ki, ayağı qırıqdı, ağızlarını belə əyirdilər. Biz uşaq idik. Göy məscidin qapısında dilənirdilər. Həmin o Yevlax qaraçıları, bilirsiniz də, Qabilin bir köküdə oradadır, Yevlax qaraçılarındadır. Ona görə onun falçılıq qabiliyyəti çox güclüdür. Yəni, qabildir də. Nə deyim? Uşaqları Otbuskaya buraxıblar kütləvi. Nəyə görə? Biz bilirsən, Qabilin axı söhbətinin yeri deyil. Biz tarixdən danışırıq, biz keçmişimizdən danışırıq. Qabil amma qaraçı olsa da, görürsən, özünə türk oğlu familiyasını götürür. Əməlli başda türkçülük eləyir. Düzdür, türkçülük də ki, iki qəbiliyidir. Elə çalışsın, bir yol tutsun, geçsin də. Düzdür, bəzən türkçülüyü fırlanır olur, amerikancılıq, bəzən nə bilim, müxtəlif xidmət eləyir də. Yəni, öz bildiyi kimi, səviyyəsi odur. Elə bir ki, bir qaraçıdan götürmüsən, general düzəltmüsən. Əgər bu qaraçıların generalı Xanlar Vəliyevdirsə,
Kapitanı da Qabil Məmmədov olacaq. Bir daha deyirəm, əgər bu qaraçıların generalı Xanlar Vəliyevdirsə, icra hakimi Elmar Vəliyevdirsə, bunların prezident mühafizəsi Bəylər Eyyubovdursə, qaraçısı da, kapitanı da Qabil olacaq. Yəni, o tərəfə gedər, istəyir bunlara general pagonu tax, istəyir bunları prezident postuna otuzdur, istəyir bunlara bütün bir dövləti tapşırır. Ən güclü xüsusiyyətlərin deyirəm sizə. Birincisi, falçılıq. Yəni, bunlar çox güclü şeytana xidmət edirlər. Bu falçılıq bunların hamısında var. Birincisi, falçılıq, dırnaqarası dindarlıq. İkincisi, oğurluq. İki dənə xüsusiyyətlərini heç vaxtı gizlətməzlər. Oğurluq və falçılıq. Üçüncüsü, hiləgərlik. Sonra da, nə bilim, başqa belə xüsusiyyətlər də var. Əxlaqsızlıqları da ki, yəni, dörd dənə xüsusiyyətdir bir adamda toplanış, dörd xüsusiyyət bir adamda toplanıbsa, ona mütləq baxın. Biraz da antropoloji baxanda tam üst-üstə düşür. Yəni, onları seçmək çox da çətin olmur bizdə. Yəni, falçılıq, dilənçilik, oğurluq, bir də fahişəlik. Cəmal Əliyev deyir ki, ilk dəfədir ki, sual etmək istəyirəm. Necə düşünürsünüz, Azərbaycanın dərin dövlətinin formalaşması bu şəraitdə mümkündürmü və mümkündürsə bunun üçün hansı şərtlər vacib? Azərbaycanın dərin dövlətini, indiki söhbət də dövlətdən gedirsə, onun dərin dövləti Moskvadır. Onun dərinliyi filan əslində yoxdur, çox dayaz dövlətdir. Ona görə ki, dövlətin başında duran, strukturların başında duran hamısı satqın və oğrudur. Birincisi satqındır, müxtəlif dövlətlərə xidmət edirlər. İkincisi oğrudurlar. Yəni, dövlətimizi sürətlə oğurlayırlar. Dərin dövlətin, bir millətin dərin dövlətini formalaşdırmaqdan ötürü onun ideologiyasını, onun inanc mərkəzini formalaşdırmaq lazımdır. Onu bir ideologiyanı ortaya qoymaq, təbliğatına aparmaq, inandırmaq lazımdır. Ki, sən bunun bir parçasısın, sən buna inan. İnanc o zaman formalaşır ki, ona düzgün tarixi qəhrəman, ideoloji mərkəz və onun propagandasını aparan insanların düzgün ideoloji idealist yəni olması önəmlidir ki, kütlə də çox qısa müddətdə formalaşacaq. Yəni, dərin dövlət ideoloji mərkəzdə formalaşdırılır, inqilabı formalaşdırır, sonra dövləti, hakimiyyəti qurur, ələ keçirir, özü qalır qıraqda, hökumətdə, orduya, nə bilim, dövlətə, dövlətin xarici siyasətinə, daxili siyasətinə qıraq bir qurum olaraq. Qurum da, qurum kimi deyil də. Yəni, bu elə bir şey olmalıdır ki, strukturlarda təmsil olunmasın. Götürə bilərik, məsələn, akademiya, elm akademiyası, elmi mərkəz. O adamlar ki, bax,
Ruslar nə edirlər? Ruslar gətirib Yezdi kürdlərini, Azərbaycan dili ədəbiyyatını öyrədiblər, tarixi öyrədiblər, özlərinin yazdığı kimi tarix və bunlardan özləri üçün ideoloq, özləri üçün məmurlar, xidmətçilər yetişdiriblər. Biz də eyni şeyi tətbiq eləməliyik. Yəni, mən göstərdiyim nədir tarix? Bizə deyirlər, qarşı tərəf, məsələn, Fars milləti formalaşdırıblar da, hələ onu da formalaşdıra bilmirlər, Fars millətini, çünki yoxdur o millət. Ona görə din üzərindən, şiəlik üzərindən, əhl-i beyt üzərindən, Hüseyn üzərindən təbliğat, çox çirkin bir təbliğat apardı. Yəni din üzərindən. Çünki millətçilik üzərindən ucuzarlar. Hamneyi, Farslar millətçilik üzərindən türklərə regionda məğlub olacaqlarını bilirlər. Ona görə din üzərindən, şiəçilik, hüseyinçilik, həsənçilik üzərindən təbliğat aparırlar. Çox çirkin təbliğatdır. Allahı və belə deyək, məsələn, Peyğəmbərin ailəsini bu çirkin panfarsizmə, farsizmə, şovinizmə xidmət elətdirmək, istismar eləmək. Bir daha deyirəm, farsizm, panfarsizmin üzərindən təbliğat aparsalar, İran çoxdan dağılmışdı. Farsları çoxdan məhv eləmişdi türklər orada. Onlar dini ideoloji üzərindən bizi bölgədə dərin dövlətimizin qurulmağına imkan vermirlər. Ruslar etnik qarşı durma, məsələn, Ruslar 70 ildə saxta tarix yazıblar, millətimizi 80 yerə bölüblər, güya Azərbaycanda 80-dən çox millət var. Güya Azərbaycan, yəni belə bir saxta Azərbaycanlı adını yapışdırıblar bizə, birləşməməkdən ötürü. Hətta bilirsiniz, niyə Azərbaycanlı adını yapışdırıblar? Mən sizə deyim, niyə Azərbaycanlı adını? Bəzilər deyir ki, Stalin biz türk idi, bizi Azərbaycanlı elədi. Məqsəd bundan ibarət olub ki, demək, Azərbaycan adını, Azərbaycanlı adını ona görə yapışdırıblar ki, bu Azərbaycan ki, Qacarlardan sonra, Rıza Şah dövründə, hətta Qacarlar dövründə də İngilislərlə Qacarların münasibətləri var idi. Bunlar istəyirdilər ki, Qacarlara qarşı çıxan o, nədir o xan familiyalı, adını unutdum. Onlar vasitəsilə Azərbaycan, tamamən Azərbaycanı ələ keçirsinlər. Rusların, Sovet İmperiyasının məqsədi bu olub. Tamamən Azərbaycanı, yəni bu da İngilislərə düşmənçilik nəticəsində, yəni İngilislərlə rəqabət nəticəsində baş verir. İngilislər nə edir? İngilislər Rızanı gətirir, şah elan eləyir. Yəni imkan vermirlər ki, o Azərbaycanın yarı hissəsi Ruslar, Sovet İmperiyası ələ keçirsin. Ona görə bu Azərbaycanlı adını əslində ona görə bizə qoyublar. Bu tərəfdən türklərdən bizi ayırmaq, bu tərəfdən Güney Azərbaycanla Azərbaycanı birləşdirmək. Yəni bu məqsədlə bu Stalin 39-cu ildə səhv etmirəmsə, yəni türk adını dəyişdirib Azərbaycanlı adına qoyub. Məqsəd, bir daha deyirəm, Arazın o tayındakı Azərbaycanın çox hissəsini inqilab eləyib orada İngilislərə qarşı birləşdirmək olur. Onu da ki, birləşdirə bilməyib. Hə, Səttarxan, bəli, bax, o Səttarxan Rusun casusu olub. Qacar dövlətinə qarşı üsyan eləmiş Səttarxan Rusun casusu olub. Güya ki, milli dövlət, əslində o milli dövlət dedim, məqsəd
Ruslarla, yani Rus Sovet İmperiyası'yla birleşme olur. Aha, Erdoğan'ın partiyası İstanbul'daki belediye seçkilerini uduzuplar. Demek Türk CHP İstanbul'da yine de galip olup, burada haberlerde değildir. İmamoğlu yine de seçilip, olabilir ki bu İmamoğlu Erdoğan'dan sonra Türkiye'nin Cumhurbaşkanı olsun. Olabilir ki. Bilmirəm bunun Azerbaycan'a ne faydası, ne ziyan olacak ama her bir halda İmamoğlu'nun hareketleri, özünü aparmalı davranışları açık aşkar Türkiye'de konkret olarak liderliğe gelir. Çok təəssüf ki, Devlet Bahçeli Milliyetçi Hareket Partisi'ni Erdoğan'ın o sarsak partiyasına yakınlaştırdı ve demek MHP'ni gözden saldı. Çok yaxşı bu iş değil. Ve CHP'nin güclenmesi bir taraftan yaxşıdır, bir taraftan çok pistir. Niye pistisini bilirsiniz? Ona göre ki orada müəyyən Kürtlerin ve Ermenilerin daha çok üstünlük təşkil edilmesi. Baxanda ilə AKP'de de eyni məsələdir. Yani öyle bir siyaset yürüdürler ki Türkiye'de. O AKP de olsa bunlar hakimiyyətdədir. CHP de olsa bunlar hakimiyyətdədir. Çok dəhşətli bir siyasetdir bu. Çok Erbakan, o Erbakan özü normal adam değil. Yani onun atası nəsə çıxışları var, müəyyən çıxışları var ama elə onun atası Nəcməddin Erbakan bu Erdoğan'ın Türk milletinin başına bəlalı. Bir çox Türkler o məsələyə görə Erbakan'ı, Nəcməddin'i lənətləyirlər. Qaldı Nəcməddin Erbakan'ın oğluna, o xarakterisiz bir karaktersiz adamdı. CHP'nin indiki halda Erdoğan hakimiyyətinə qalib gəlməsi yaxşıdır, pis deyil. Ona göre ki, ne kadar ki bu İlham Əliyevə bu Yezid tayfası. Ben bir şey qeyd edeyimse bu Erdoğan hükümeti 2000-ci illerde 99-2000-ci illerde Suriye'de Irak'ta savaş başlayanda millerle Kürtleri Türkiye'den təyyarəyə mindirip Azerbaycan'a getirip Azerbaycan'ın bölgelerine yerleştiren İlham Heydər'le İlham'la əlbir olarak yani həmin dövrlərdə böyük bir əməliyyatlar keçirirlər. 2000-ci illərdə 99, 2000, 2003, 2000 yani bunlar çox işbirliğinde olublar. Maraqlı ki, Heydər Erdoğan həbsdə olanda yanına Eldar Həsənovu göndərib, dəstəyini bildirib. Çox maraqlı şeylər olub. Kürtlerin əməlli başlı Azərbaycana doldurulmasında Erdoğan deməli hakimiyyətinin böyük rolu var. Dəmirəl nə qədər bizə düşmənçilik eləyibsə, Erdoğan da bir o qədər eləyib.
Türkiye büyük devletti. Türkiye'de tam avtoriter rejim yaratmak mümkün değil. Türkiye Atatürk öyle bir sistem kurup ki Türkiye'de avtoriter rejim yaratmak mümkün değil. Bakmayarak ki Erdoğan bir hayasızcasına birçok şeyler değişti. Ancak bir daha deyirəm, bu siyasal İslamcılar birbaşa zamanında Sovyetlere karşı Amerikalıların, Brzezinski'nin, ne bileyim Jim Carter'in Yaşıl Kəmər projesinin bir parçasıdır. Xomeyni de odur, Taliban da odur, Erdoğan da odur, Misir'deki o İhvanul Müslümin de odur, eynidirlər. Eyni yerden, eyni merkezden idare olmalı. Dostumuz yazır ki, Eldar da indi həbsdədir. Erdoğan'ın haberi var görəsən. Erdoğan bilirsən ki, dostluğa heç bir sədaqəti yoxdur. Erdoğan kime dostum deyirsə, axırda onun torbasını tikir. Onun dostluğu yoxdur. Onun için dost, kardeş, siyaset. Yani siyasette emir komuta merkezi ona ne deyirsə onu icra edir. Ona göre de o adamdan siz dostluk gözləməyin. Aslında siyasetçinin o xüsusiyyətləri yaxşıdır. Məsələn, bir dərin devlet bir siyasetçiye yol gösterirse, ona bir yol çizipse, onun kiməsə qardaş deməyi, dost deməyi, onunla qardaş kimi görüşməyi, ne bileyim neynemeyi, o siyasetin bir xüsusiyyətidir. Yani devlet başında olan siyasetçiler dost olmur heç vaxt. Mən bir siyaset yürüdürəm, təbliğat aparım. Mənim siyasetimin, mənim təbliğatımın mane olacaq kim varsa, istəyir mənim qohumum olsun, qardaşım olsun, atam olsun, qohumum olsun, əzizim olsun, fərq etməz. Onu silib atacağım mən. Siyasət bunu tələb edir. Sən uzun bir yola çıxmışsansa, sənin dostun sənin əqidəndir. Sənin dostun sənin ideologiyan, inanc mərkəzindir. O inanc mərkəzinə, o ideologiyaya, o əqidəyə kim xidmət edirsə sənin dostundur. Kim ona əks çıxırsa sənin düşmənindir. Qurtardı, getdi. Yəni siyasətə qalxanda, siyasətlə məşğul olanda bu sizdə bu inanc varsa çıxın ortalığa. Yox sabah mənim uşağıma bir şey eləyərlər, nə bilim anama bunu eləyəcəklər, dədəmə bunu eləyəcəklər, qardaşımı öldürəcəklər, məni öldürəcəklər. Ay yox, mən buradan gəlmişəm, buradan gedim başlayayım satılmağa, geri çəkilim. Bu xüsusiyyətləriniz, bu zəif nöqtələriniz varsa heç siyasətə qoşulmayın. Cəmaatı da, insanlarımızı da boşu boşuna özünüzə inandırmayın. Mən bunu Qurgen Məmmədovda gördüm, bu xarakterisizliyi, əqidəsizliyi. Mən bunu çoxlarında görmüşüm. Əqidəsiz adamlarla uzun müddət yol getmək mümkün deyil. Görürsünüz, mən məsələn, nə vaxta kimi ki, mənim sözümə görə oturup duran adamlar var idisə, bir ideoloji dəsti xəttimiz var. O adamlar çıxırdı bu ekrana. Yo, elə baxdı ki, məsələn, gedib Erməniyə qardaş deyən adamlara mən dostluq eləyənmərəm ki, o mənim düşmənimdir. Birbaşa düşmənimdir. Kim Erməniyə qardaş deyirsə, o adamlar bilsin ki, mənim düşmənimdir. Şəxsi yox ha, əqidəm düşmən. Yani, əqidə olaraq mənə düşmən. Belə mən heç kimi şəxsən tanımıram ki, ondan düşmənçilik edeyim. Ona görə biz birinci əqidəmizi formalaşdırmalıyıq. Sonra düşmənimizi əqidəmizə görə müəyyənləşdirəcəyik. Çox asan. Bir çoxlar deyir ki, sən necə asan şəkildə müəyyən adamları təhlil eləyib xain, satqın olduğunu
ortaya koyabilirsen. Çok asan. Eğer bir adam benim ideolojim, inancıma göre Azerbaycan'ı görmürse, ona o yoldan getmirse, o yolda gah İran'a burcudur, gah ne bileyim Rus'a, gah ora. O adam haindir de, yani bunu görmek çok çetin değil. Ona göre ki, benim ideolojim var, inanç merkezim var, əqidəm var. Əqidəm varsa, inanç merkezim varsa, ben o inanç merkezine, əqidəyə karşı çıkan istənilən adamı hain hesab edirəm. Bizə düşmən hesab edirəm. Elbette Ermeniden beter de Yezdi Kürtlerdi. Azerbaycan, indiki Azerbaycan rejimine hizmet edenlerdi. Lamaç deyir ki, Erdoğan dva raza pominyal zakonu Türkçe dile svayih interes. O Erdoğan onu o vaxt elədi ki, insanları, Türk halkını İki dəfə aldatdı. Yani əgər millet aldanmasaydı, Erdoğan onu eləyə bilməyəcək. Erdoğan milleti aldatdı. Ne bileyim, ordumuzu qurduq, ekonomimiz güclənəcək, Osmanlını quracağıq. Bir tərəfdən o filmlərlə, Osmanlı filmiyle, propagandayla, televiziya vasitəsilə, digər tərəfdən güya ki, məsələn, bayraqdarlar vəsairə, bunların reklamı. Milli avtomobil, milli nə bilim nə, hamısı saxta. Bax bu propagandalarını iki dəfə Türk millətini aldadı, bu dəfə aldada bilmir. Bu dəfə hətta saqqallı dindarlar belə, mən baxıram da Türkiyə, demək, təbliğat, Türkiyədəki insanların düşüncələrinə, hamı nifrət edirlərdi ona. Ona görə ki, artıq ayılıb Hatta en böyle katı dindarı böyle ayılıp ki bu adam satkındı. Bu adam aldadır. Hem şey yalan danışır. Ona göre Erdoğan İstanbul'da hiç vakti galip olabilmeyecek. O gelen seçkileri özü de bilir ki AKP'nin üstünden tatlayıp keseceğiler. Bəli, ikiyüzlülük eləyir. O da ikiyüzlülük de bir il eləyərlər, 5 il eləyərlər, 10 il eləyərlər. Da 20 il ikiyüzlülük. Artıq 20 ildə insanlar, bilirsiniz de Türkiye'de media çok güçlüdür. Türkiye'de muhalefet de güçlüdür. Azerbaycan'da muhalefet yoktur. Türkiye'nin muhalefeti de güçlüdür. Türkiye'nin muhalefetin propagandası da güçlüdür. Orada məclisə çıxıb söz deyə bilən kişilər var. Ona görə də Erdoğan nə qədər də dövlətin gücündən istifadə edib propaganda aparsa da milləti də aldada bilmir. Erdoğanın son deməli addımı Türk ordusunu Suriyaya və ya nə bilim İranla qarşı-qarşıya gətirəcək. Ya Suriya, İraqa Suriye, yəqin ki Suriye soxacaq, orada savaşa soxacaq. Yani bu adam çok təhlükəlidir. Bu adam Türk milletine nifrət edən adam. Çok həyasız adamdır. Açıq-aşkar Türk milletini aldadır. Başına yığıbdır çeteleri, mafyaları. Torpaqları, Türkiye'nin ərazilərini Qatar ərəblərinə, Dubai, yani bu Ərəb əmirliklerinin ərəblərinə. Oradan müxtəlif millətlərə, hətta Bill Gates'e belə böyük İstanbul'un o yeni boğaz getirilir, boğazdan daha doğrusu kanal çəkilir, o ərazilərin hamısını satıb Bill Gates'e. Torpaqların hamısını satıb bu, xaricilərə satıb. Torpaq kalmıyor be Türkiye'de. Müxtəlif Suriyalıya, İraqlıya, nə bilim, müxtəlif Rusa, İngilis'e, Almana, Belə həyasız adam olmaz axı, belə hakimiyyət olmaz axı.
Ona göre de o adamın ki o adam ki 2015 yılında 2015 yılında o darbe yoksa 16 yılında səhv etmemiz. O darbede ki o gece ki aktörlük elədiler, oyun oynadılar. Ondan sonra yani çok gözümden düştü adam. Açıq aşkar. O ondan sonraki onun adımları, hareketleri, onun ki o PKK'lıları Şimali Irak'tan toy bayramla Kobani'ye gelip Suriye'ye geçmesini, toyla, zurnayla, balabanla, ne bileyim o PKK'larla el ele tutup Türkiye'ne o çok hayasız adam. Onun akıbeti, onun ailesinin akıbeti çok ağır olacak. Türkler onu cezalandıracaklar. O onu yaxşı bilir. Ona göre de bilirsiniz o ordunun 600 bin ordu var idi. Səhv etmirəmsə ordunun sayını 200 bine azaldı. İstanbul'da hərbi məktəb var idi. Hərbi Bayan Uçiliş deyirlər. Hərbi məktəbi ləğv elədilər. Deyəsən polis akademiyasını ləğv eləyiblər səhv etmirəmsə. Yani çok büyük böyle hərbiyə karşı bu adam çok büyük zərbə vurdu, darbe elədi. Hərbini dağıtdı. Ay ne bileyim FETÖ'cü belə getdi. FETÖ'cünün en büyüğü elə sənsən də. FETÖ sənin elə hocandı da. FETÖ sənin yol göstərəndir də. Sən FETÖ'ya neynəmsən? Türk deyil, Türk düşmənidir. Birbaşa Türk'ün düşmənidir. Çok hayasız, yani belə deyək de, hayasız. Heydər Əliyev ne kadar hiləgər idisə, elə bir ki, Heydər Əliyev nədirsə, o da odur. İndi olan köküne bakmak lazımdır ki, bu nə millətidir, nə kökdən gəlir. Mən bunlara Kürt deyə bilmirəm, ona görə ki, məsələn, tutaq ki, Bəylər Eyyubov Kürtdür, Vasif Talıbov Kürtdür, o xüsusiyyətlər onlardır. Ama Heydər Əliyev'i Kürt deyə bilmirəm. Heydər Əliyev de çok çok türkülük, çok belə deyək, sinsilik. Eynən o şey Erdoğan'da da var. Bəli, Türkiye'de çok büyük. Türkiye İstanbul'dan tutmuş, Antalya, ne bileyim, büyük arazileri bunlar satıp yiyipler. Özde bütün o pulları çıxardıblar. Qatar vasitəsilə, özü de uşaqları da Amerika vətəndaşlarıdır. Türkiye'den kazandıkları pulları Qatar'daki Amerikan bankları vasitəsilə hamısını Amerika'ya yatırıblar. Yani bu adamın Amerika'da tonlarla pulu var. Ailesi için orada büyük şərait yaradıblar. Komuta mərkəzi oradadır. Komuta mərkəzində de xidmət edir. İrəvanlı deyir ki, Gürcü Yahudisidir. Yahudi deyil. Bəlkə də bilmirəm, Yahudi deyil. Yahudi dediyiniz indi Yahudi bir kökdən deyil ki, Yahudi müxtəlif köklərdən. Bunlara şey deyirlər, Pontus deyirlər, Pontus. Babası bunun Pontusdur. Bu Bagatalı Tayyip deyiblər. Bagatalı Tayyip. O Bagatalı Tayyip Pontus olub. Laz yok Pontus. Pontus bilmirəm ben yani, Pontus deyirlər. Yunan. Yunandı yoksa yani karışık bir belə deyək. Özü de hiç bilmir.
On bir dəfə deyir ki, məndən soruşdular ki, sən türksən yoxsa nə millətsən? Mən də deyir, babamdan soruşdum. Babam deyir, mən də bilmirəm. O da nə bilim, babasından soruşdu. Sonda bilməyiblər kimdilər. Deyiblər ki, biz müsəlman. Yəni, millətləri bəlli deyil. Pontusdur, Pontus. Babası belə deyək de, bu yaşadıkları ərazidə əsrin əvvəllərində Atatürk Cumhuriyyətinə qarşı çıxan din adına, o şeyh adına belə fəaliyyət göstərən adamlardan, üsyankar adamlardan biridir o tayfanı. Onu elə belə seçməyiblər ki, xüsusi seçiblər, oxutduruplar dini məktəbdə, yetişdiriblər. Sonra da hakimiyyətə onu araşdırın, görəcəksiniz ki, necə Heydəri belə təsadüf, güya ki, təsadüflər nəticəsində yüksək vəzifələrə Erdoğan da eyni birdən-birə demək 99-cu ildə məsələn onun bələdiyyə başkanı seçilməsi, ondan sonra bunun deputat seçilməsi, güya ki, bunu həbsə atırlar. Həbsdən çıxan kimi hansısa bölgədə deputatı mandatını ləğv edirlər. Bunu həmin yerdən deputat seçirlər tələm-tələsi. Ondan sonra gətirib baş nazir seçirlər. Belə dəhşət çox sürətlə bu adamı formalaşdırıb gətirirlər, AKP-ni qurub qoyurlar başına. Təsəvvür edin ki, bu adam getdiyi bütün silahdaşların hamısına xəyanət edir. Başladığı məsələn Abdullah Gülü olsun, Davutoğlusu, nə bilim Ali Babacanı hamısına xəyanət edir və hamısına. Çox belə dəhşət xüsusiyyətləri var. Satmaq üzrə bu adam birinci yerdədir. Ona görə mən ona heç yəni milli adam kimi baxa bilmirəm. Yusuf Əli deyir ki, yönetici hanedan açısından Pontus hanedanı, Mitridat Mitridat'ın ona aidiyatı yoktu kardeş. Yusuf Bey, Pontus'un ona aidiyatı yok. Yok, eğer Biden bunu kabul eləsə, yəqin ki kabul eləyəcək. Biden bilirsən hakimiyyət elə bir şeydir ki tutaq ki Amerikalılar Erdoğan'ın hakimiyyəti özü də Amerika Yahudi icması Türkiyədə Erdoğan'ı hakimiyyətə gətirənlər Amerikadakı Yahudi icması və hər zaman da Erdoğan Amerikaya gedəndə Yahudi icması ilə xüsusi görüşür onu bilirsiniz də yəni bunu açıqlamağa ehtiyacı yox. Və Erdoğan'la Biden'ı bir yere getirecekler. Çünkü Erdoğan Türkiye, İran'a karşı, Rusya'ya karşı, Yaxın Şərqde, o cümleden Qafqaz'da Amerika'ya lazımdır. Bir müddət Erdoğan'ın cibini doldurmaqdan ötürü İran Molla rejimiyle o Rıza var idi. Rıza Zərrab. Rıza Zərrab vasitəsilə İran Molla rejimi ilə öz mənafeyi üçün milyonlarla, bəlkə də milyardlarla pul qazanması, yəni Amerikanın sanksiyalarını yarması Amerikanı qəzəbləndirmişdi. Zərrabı aldılar, apardılar. Bunu da yəqin ki, cəzalandırdılar. Ona görə bir müddət bunun ki, bu o, tamah deyəm, bilmirəm, nəsə bir addımları var, müəyyən addımları ki, var. O nöqtəyi nəzərdən müəyyən vaxtda, o ki,
F-35'in projesinden bunları çıxartdılar. Bəlkə o da oyun idi, ona da inanmıram. Çünkü F-35'dən çıxarandan sonra birdən-birə bu bayraqdarları yarattı. Güya ki, Türkiyə başladı müstəqil oynamağa. Güya ki, Türkiyədə özel distribütor yarandı, özel avtomobil. Baxırsan, məsələn, avtomobil yaradıblar, amma avtomobilin heç kim zavodunu da görmüyüb. Heç indi o avtomobil yada da düşmür. Prezident seçkiləri qabağı tok-tok deyirdilər. İndi heç ortalıqda tok da yox. İndi yenə bələdiyyə seçkiləri qabağı kan distribütörü qoydular ortalığa. Maraqlanırsan, bütün detalları Avropa veya Amerika'dan oradan buradan bəlkə də projenin də başında icazı verən də elə onlardı. Yəni belə saxtakarlıqlar var. Mən inana bilmirəm. O adama inanmıram, güvənmirəm. O adamın sonunda Türkiyənin başına böyle bir bəla açacağını bilirəm. İndi Amerika tərəf olsa cəhənnəm. Deyər ki, Türklər indi bura vuruşar. Türklərin İran üzərində, Yaxın Şərqdə, Qafqazda Rusa qarşı, Xamneyi rejiminə qarşı güclənər Türkiyə dövləti. Amma hər bir halda bu adam milli insan deyil. İngilislərə, Amerikalılara sərf eləyən formada nə tər ki, onların xeyir duası ilə dünyanın gözü qabağında, İraqda, Kürdistanın yaradılmasında, bax bu Erdoğan və Erdoğanın hakimiyyəti həyasızcasına Türkiyənin cənub hissəsində terror bir dövləti yaratdı. Terror bir şey yaratdılar, mərkəzi, rəsmi. Əvvəl tutaq ki, İraqın ərazisiydi. İndi ayrıca bir muxtariyyət kimi ordusu var, büdcəsi var. Qazı nefti var. Bunu Erdoğan elədi. Amerikanın xeyir duası ilə. Ona görə bu adama güvənmirəm. Bu adam milli deyil. Türklər bəlkə savadsızlıqdandır, nədəndir. Bu adamı lider görə bilərlər. İngilislər, Amerikalılar İrana qarşı Rusa qarşı, Rusiya, yəni Putin, Molla rejiminə qarşı bu türklərdən istifadə eləyəcəklər. Biden bununla görüşəcək. Türk ordusuna, Türkiyəyə yəqin ki, patriotlar, nə bilim, müxtəlif silahlar veriləcək. İstifadə olunacaq. Çünki bu proje 2016-cı ildəki darbedən sonra ordunun evcilləşdirilməsi, daha doğrusu Amerikanların dediyi kimi ordunun evcilləşdirilməsi də, yəni siyasilərin Erdoğanın nəzarətinə keçməsi, əvvəl ordu siyasətə qarışmırdı, siyasətçilər də orduya qarışmırdı. Əksinə, ordu siyasətə qarışırdı, siyasi elita orduya söz deyə bilmirdi. İndi ordunu evcilləşdiriblər, ona evcilləşdirmə deyirlər. Yəni, siyasətçilər ordunu hansı istiqamət istəyir, yönəldir. Görünən oymuş ki, 2016-cı ildəki proje 2024-25-ci il və ya bilmirəm, 2025-də mi başlayacaq geniş çaplı savaş, 30-da mı başlayacaq? Amma hər bir halda Türk ordusunun Qafqazdakı əməliyyatlarda iştirak eləməsində İngilislərin də, Amerikalıların da xeyir duası var. Ona görə ki, elə Pakistanın da bu işlərdə iştirak eləməsində İngilislərin xeyir duası var. Bilmirəm. Yəni, konkret olaraq çox dərin, çox belə deyək, çox gedişli strateji ortaya qoyublar, siyaset ortaya qoyublar. Hər bir halda Putin'dən müəyyən alışveriş eləyən Erdoğan açıq-aşkar uzun zaman Ukraynada Ukraynalara dəstək verdi.
bayraktarları verdi onlara. Onlar Rus'un böyük bir ordusunun hissəsini, texnikasını darmadağın elədilər. Sonra geri çəkildi. O da bir taktiki gelişdi. Bir de gördünüz ki, Qaradənizdə, nə bilim, Aralıq dənizində, Suriyada, İraqda, İrana qarşı, Rusiyaya qarşı əməlli başlı Türk ordusu, NATO ordusu da, yəni əsas NATO'nun ən çox ingilislərin güvənəcəyi ölkələr NATO'da Amerikadır, Britaniyadır, Türkiyədir əsas. Bir də yəqin ki Almaniyadır. Əsas bu 4 dövlətdir. Qalan dövlətlər elə belə dəstək vermək üçün. Yəni, ən əsas Türkiyədir. Ən əsas Amerikanın və Britaniyanın ən böyük güvəndiyi müttəfiqi Türkiyədir, Türk ordusudur. Türklər Rusla alış-veriş eləsələr də, nə bilim, İranla o müxtəlif ekonomiyanı saxlamaq, yəni iqtisadiyyatı saxlamaqdan ötürü. Çünki Türkiyə İran və Rusiya ilə tam əlaqələri kəsə bilməz. Onunla iqtisadi cəhətdən çökər. Ona görə da mən belə düşünürəm ki, Türkiyənin Putin hakimiyyəti ilə, Molla rejimi ilə müəyyən əməkdaşlığı məhz bu iqtisadi təcrid olunmamaq səbəbindən. Qaz-neft məsələsidir. Bu hamısı bir siyasi gedişlərdir. Amma müharibə düşsə, birinci, necə ki, Cənubi Koreyada 50-ci illərdə 25 min türkdən istifadə elədilər, Amerikalılar, Sovetlərə qarşıydı, bilirsiniz, Şimali Koreya ilə Cənubi Koreyanın arasında gedən savaş Sovetlərlə Rusiya arasında, Sovetlərlə ABŞ arasında gedən savaş. Eləcə də bu dəfə regionda açıq-aşkar Türk ordusundan İrana və Rusiyaya qarşı istifadə eləyəcəklər. Mən buna əminəm. Ona görə bu kanın çıxardılması, müxtəlif Türkiyənin milli silahları deyirlər. Birdən-birə nə oldu? Türkiyə qısa müddətdə başladı milli silahlar çıxartmaq. Güya Erdoğan millidir, yoxsa Erdoğan ətrafındakılar millidir. Hamısı oğru bandit çətədir. Buna bir diqqətlə fikir versəniz, görəcəksiniz ki, bunun hamısına çox rahat şəkildə hansısa qüvvələr belə bir projenin, bir projenin gerçəkləşdirməkdən ötürü çoxlu belə deyək, propaganda, maliyyə və s. bu kimi şeylər qoyublar ortalığa. Ən sonda savaş düşən kimi NATO'nun bir tərəfdaşı kimi Türkiyə məcbur İranla, Rusiya ilə savaşmalıdır. Qafqazda, Suriyada, nə bilim, İraqda, sərhəddə, Qaradənizdə və s. İngilis, Amerikan ordusu gəlib savaşan deyik. Türklərin canı sağ olsun, istifadə eləyəcəklər. Amma gərək bu dəfə bu savaşda bəli tərəf olsunlar. Çünki 2-ci Dünya Savaşında tərəf olmamaq Türkiyəni təcrid vəziyyətində saxladı. 1-ci Dünya Savaşında da yenə elə bu 1-ci Dünya Savaşında müəyyən hissəsi Türkiyəyə qarşı yönəlmişdi. Hər bir halda düzgün savaşda tərəf seçmək lazımdır. Regionda da əgər Türkiyə güclü olmaq istəyirsə, İran Molla rejimini və Rusiyanın dağılmasında aktiv fəaliyyət göstərməlidir. Sadəcə niyə göstərə bilmir açıq-aşkar? Bir daha deyirəm. Dünyanın neft-qaz ehtiyatlarının 40% İran və Rusiyanın əlində cəmləşir.
Neft ehtiyatları da kifayət qədər. Əgər Türkiyə Suriyaya yani müdaxilə edə bilsəydi, Suriyadan neft təminatı gerçəkləşsəydi, o zaman İrana da Rusiyaya bəlkə ehtiyacı olmazdı. Ama görünən odur ki, Qərb hələ müharibəyə hazır deyildi. Müharibə başladı 2022-ci ildə. Hansı ki, mən düşünürəm ki, Putin'in 2022-ci ildəki hücumu Qərbin planlaşdırdığı kimi deyildi. Əslində, Putin Ukrayna cəbhəsindən Qərbin ona, Rusiyaya müdaxiləsini bilirdi. Ona görə savaşı sürətləndirdi. Yəqin ki, Qərbin planı 25 və ya 25-ci ildən sonraki mərhələdə idi. Ukraynanı tam silahlandırıb, təlimatlandırıb, gücləndirib, ondan sonra savaşı başladı. 25'te mi olacak yoksa 28'de mi olacak? Bu sualdır veya 30'da olacak. Çin'e bakırıq. Çin 2024. ilde hərbi büdcəsini artırır 2027. ile. Şimdi yəqin ki Çin düşünür ki 2028'de Çin kəşfiyyatı düşünür ki 28'de veya 30'da büyük bir onun ərazilərində, onun sərhədlərində savaş olacaq və ya onlarla savaş olacaq. Hər bir halda başlayıb da müharibə. Yəni, ruslar başladı bu müharibəni, tezləşdiriblər. Amma Türkiyədə bu günləri bunun tərəfi olacaq. Yəni, mütləq tərəfdaş, tərəf tutmalıdırlar. Türkiyədə Rusiya ilə, İranla müttəfiq ola bilməz. Baxmayaraq ki, Türkiyədə demək, İlham Əliyevin Global Haber kanalı əməlli başlı Rusiyanın təbliğatını aparır. Suriyaya kim nəzarət edir? Suriyaya hal-hazırda bir neçə qüvvə nəzarət edir. Yarısına Rusiya və İran, yarısına Amerika, yarısına Türkiyə. Yəni Suriya paramparçadır da Suriyaya bir neçə qüvvə nəzarət edir. Avropada, xüsusən Almanya'da, Almanya'ya yığılan qaçqınların sabahları müharibəyə cəlb edilməsi qaçılmazdır. Əgər seçənlərə Almanya və Fransa xüsusən demək, şərait yaradıb, onların silahlı dəstələr formasında Avropada icmalaşmasına, təşkilatlanmasına şərait yaratmışlarsa, görürsünüz bu günləri Ukrayna cəbhəsində Rusa qarşı həmin demək seçənlərdən istifadə edir. Yəqin ki, yaxın gələcəkdə Almaniyada mühacirlərdən, qaçqınlardan görürsünüz də Almaniya 8 ildən 5 ilə saldı vətəndaşlığı. Çox asanlaşdırdı, bəzi hallarda 3 ilə saldı. Yəni istifadə eləyəcəklər. Hər birinizə təşəkkür edirəm. Bugünlük məndən bu qədər. Gecəniz xeyirə qalsın.